Test nömrə 1. Birincidən, altında xətt seçilmiş sözünün əvəzi qarşımız nə istəyir? Əvvəlcə, bu tipli suallarda hər zaman sual verməyimiz daha düzgündür. Çünki məsələn yazır ki, his sister's death, onun bacısının ölümü made us unhappy. Bizi məyus etdi, bədbəxt hissettirdi vesaire deyə bilərik. Sual altında xətt seçilmiş hissə baxıram ki, onun bacısının ölümü, sual verir, kimin onun, Azərbaycan'da tərcümə edəndə necə tərcümə edəm, onun ölümü. Aha, onun nədir ingilisində, ya his-dir, ya da ki nədir, her-dir, ikisindən biri onun deməkdir. Ama burada da onun bacısının, kimin, onun, qızı nəzərdə tutursa, təbii ki, nə deyərəm burada, bu halda qıza her deyərəm. Yəni burada əvəz edəcəyimiz ifadə nə olacaq? Her olacaq ki, yəni olmalıydı burada. Her des onun ölümü made us unhappy. Bizi neynədi? Məyus hissettirdi. Doğru cavab yer. Devam edin. İkinci suala baxaq. İkinci suala her brother's case. Onun qardaşının halı was really bad. Həqiqətən pisdi. Yine sual verim. Onun kardeşinin halı. Kimin? Yine cevaplarını alırım. Onun. Kimin? Onun. Yani onun da yine İngilizce ya his'di ya da her'dü. Bakırsan ki burada kardeş de oğlan da oğlana ne diyorum? Tabii ki his diyorum. Bu halde ne varyant götürürsem? S varyantı. His case. Onun halı was really bad. Hakikaten pistir. Növbəti. Üçüncü sual. Üçte. Polislər deməkdir. Hər halda birisi ki, polis cəmsidir. Onda mən ona nə deyərəm? Z deyərəm. Yəni, heşi olan variantlar bəri başdan səhv durmaq silək. Art checking. Yoxlayırlar. Kimi yoxlayırlar? Daha sonra yoxlayırlar. Kimi yoxlayırlar? The witness. Şahidi yoxlayırlar. Şahidi yoxlayırlar. Kimi onu? Kimi onu? Aha, onu yoxlayırlar. İngilizcində obyektal olaraq onu, ona nədir? Him ya da hördür. İndi qadındırsa hördür, kişidirsə himdir. Burada da nə variantı? Him variantı var da. Him, onu yoxlayır. Şahid yerinə nə yazırım bura? Kim yoxlayır? Art checking him, onu yoxlayırlar. Zemin demərəm çünki bir dənə şahid var burada. His onunki deməkdir. Onunkunu yoxlayırlar. Onunki kimdir ki? Onu yoxlayırlar. Him deyərəm. Obyekt altı yer işlədirəm. Doğru cavab A variantı. Ümumiyyətlə, bu sualları işləyərkən əsas bu cədvələ əsasən diqqət eləmək lazımdır. Yəni, baxmaq lazım, şəxs əvəzinin iki dənə halı adlı, bir də obyekt halı. Yəni, fərqləri nədir? Adlı halı cümlənin müptəzəsi olur, obyekt halı isə cümlənin tamamlığı olur. İndi, məsələn, polis onu axtarır, ya himdir, ya hördür, ya əşi olsaydı, təbii ki, it deyərdim. Baxsın ki, variantlarda hansı var? Bir dənə him var da. The police are checking him for the stolen diamonds, yəni itmiş almazlara görə şahidi axtarır. Doğru cavabımız A variantıdır. Gəldik dördüncü suala baxaq. Dördüncü sualda altında xətt seçilmiş hissəmiz was Leonard and I, yəni həm Leonard həm də mən sual verirəm. Kim biz? Şuala baxın bax. Deyirəm ki, həm Leonard həm də mən. Kim biz? Biz nədir ingilisində? We. O zaman V olan variant harada var? A'da var, D'de var. Bu iki variantdan biriydi. This evening, bu akşam biz are going to hazırlaşırız getmeye Emily's office. Emily'nin ofisine gitmeye hazırlaşır. Burada Emily'nin ofisi kimin? Onun. Onun da ne olacak? Her olacak. Onun ne olacak? Her office olacak. Her's götürmeyeceğim çünkü her's'ten sonra isim gelmez. Yani burada evin neyine mesela her office diyersen evin nevesine bu yani onun ofisinde gitmeye hazırlaştığında aslında burada ne diyeyim? Neye vezini bu? Emily sözünü eneyleyip evesini. Yani bir var diyersiz ki Emily'nin ofisi bu şekilde yazarsınız. Bir de var Emily'nin demirsen onun ofisi her office diyorsun. Ama hers olabilirdi mi? Olmazdı. Niye olmaz? Çünkü hers'ten sonra isim gelmir. Yani ona göre doğru cevap nedir? Her office. Onun ofisine gitmeye ne indiriyi hazırlaşır. Doğru cevabımız D variantı. Beşinci suala bakalım. Beşte. Both Simon and Martinez
Həm Simon, həm də Martinez sual verir. Kim onlar? Kim onlar? Nə olacaq onda burada? Bəli, Zey. Kim onlar? Zey. Adlı xalalı Zey. Ya Bed, ya da Sevaliyyatdan biridir. Word dispatch göndərildilər. To Emma's workshop. Emma'nın emalat xanasına göndərildilər. Emma's workshop. Emma'nın emalat xanasına. Kimin onun? Kimin onun? Ha, onun ne olacaq? Her olacaq. Her variantını götürməyəcəm. Niyə? Çünki burada workshop isim gəldi. Onunki emalat xana demərəm. Onun emalat xanası deyirəmsə her workshop deyəcəm. Doğru cavabımız C variant. Növbət 6-cı. Lucas cümləmizin nəyidi? Mübtadəsi. Ask soruşur ya da xahiş edir cümləmizə xəbəri. Amelia burada cümləmizin nəyidi? Tamamlığı. Aha, tamamlığı ameliyyatsa demək tamamlıq yerində nə yazaram? Obyekt al yazım. Nə yazam? Obyekt al. Amelia da yəni qadındır, üçüncü şəxsin təkində. Onu nə ilə əvəz edirik? Her ilə əvəz edirik. Onda burada Lucas xahiş edir, həmişə xahiş edir Ameliyadan ya da ondan xahiş edir. Və Ameliya burada biz nə deyərik? Her deyərik. Ondan xahiş edir. Təmizləsin nəyi? Otaqları. Otaqları nəyi? Onları. Onları yenə nə deyəcəm? Burada obyektal olaraq zem deyəcəm. Onları təmizləsin. Doğru cavabımız nədir? Yer variantı. Yəni, hər ikisi tamamlıqdır. Yəni, xəbərdən sonra gələn isim. Hər ikisi tamamlıqdır. Və tamamlıq yerində biz hansı hal işlədirik? Obyektal işlədirik. Qadına hör deyəcəm. Obyektal olaraq qadına hör deyirəm. Və otaqlar da cəm olduğu üçün nəyi onları, onları zəm deyəcəm. Doğru cavabımız olacaq Y variantı. Test 7. 7-ci sualda baxırıq ki, altında xətt çəkilmiş sözümüz belədir ki, the construction of those houses, o evlərin layihəsi və ya konstruksiyası was designed by Frank Gehry. Deyir ki, o evlərin konstruksiyası və ya layihəsi dizayn edildi, Frank Gehry tərəfindən dizayn edildi. Və burada fikir verirsiniz, əsas tərəf nədir? Construction, yəni layihəsi, evlərin layihəsi, layihə dizayn edildi. Xəbərdə fikirsin təkdədir. Demək, əsas isim nədir? Construction. Və onu nəyinə əvəz edirəm tək olduğu üçün? Bəli, it ilə əvəz edirəm. Yəni, o dizayn edildi. It was design olacaq. Ona görə iki dənə variant hələ ki, oyun gəlir burada. Ya dedi, ya da y variantlarının biridir. Was designed by Frank Gehry. Frank Gehry tərəfindən dizayn edir. Frank Gehry ya da əvəzi ilə əvəzi etsə kim tərəfindən? Onun tərəfindən. Onda nə deyəcəm? Kim deyəcəm? Burada da fikir versin. Bura zem yazıb, zem deyib. Onu ama bir nəfərdən sözləkdir. Frank Gehry. Him. Onun tərəfindən. By him. Doğru cavabımız D variantı. Doğru cavab D. Gəldi 8-ci suala baxaq. Violet's cousin, yəni Violet'in deyir ki, əmi oğlu və yaxud da əmi qızı fərq etməz. Yəni Violet'in küzəni bought aldı, new trousers, yeni şalvar aldı for my birthday, mənim ad günüm üçün. Baxın, Violet'in küzəni deyəndə, küzən əmi, dayı, xala, bibi uşaqları nəzərdə tutur. Bu uşaqlar oğlan da ola bilər, qız da ola bilər, fərq etməz. Yəni mən burada Violet'in küzənində she də deyərəm, her də, he də deyərəm, fərq etməz. Bütün variantda uyuyacaq. Yəni his variantı uyuyacaq, onun ki demərəm. Çünki Violet'in küzəni kim o, kim o, kim o, adlı halda da o hansı, nə işlədərsən, ya he ya she işlədərsən, yəni ya she ya oğlan, ya he ya da she deyir. Aldı nə? Yeni şalvarlar aldı. Şalvarlar necə isimdir? Cəm isimdir. Əvəzlik nə əvəz edəsən, nə ilə əvəz edəyim? Cəm əvəzliyin əvəz edəyərəm. Bu da hansı cəm əvəzini? Obyekt alıqa cəm əvəzliyin əvəz edəyərəm. Əvəz edəyərəm. Niyə? Çünki xəbərdən sonra tamamlıq gəlir. Tamamlıq yerində də biz əvəzli qarşımızda olmalıydı. Obyekt alıqmalıydı. Ona görə burada it, it olan variantları silirsən. Doğru cavab qalır. D variantı. 9-cu suala baxaq. Olivia's niece. Olivia'nın qardaşı qızı və bacısı qızı fərq etməz. Qardaş bacı qızı deməkdir niece. Took, götürdü the scissors qayçıları out of the handbag. Olivia'nın qardaşı qızı qayçıları çantadan götürdü. Yaxşı. Kim? O. O götürdü, düzdürmü?
O dediğimiz şimdi kızı gösterildi. Olivia'nın kardeşi veya bacısı kızı. Kızı. Kim o? Yani kızı gösterirsem ben burada evvelsi karşı olan ne götürürüm burada? Tabii ki she varyantlarından biri diye she diyeceğim müptada yerinde. She took. O götürdü. Neyi? Gaytıları. Neyi? Onları. Onları da diyeceğimize göre ne diyeceğim? Zin varyantı. Doğru cevabı ye varyantı. Niye? Çünkü gaytıları atacağım şimdi. Evet. 10. sual. Ha, 10. sualda bakın. Altında kat seçilmiş isimli Scarlett and Harper'dı. Sual veririm. Kim onlar? Meyvesi karşılığı ne olsa burada? Z. Kim onlar? Z. Üç varyantımız uygun gelir. Gösterdiği Z nefiyoruz. Kardeşi oğluna gösterdi. Kime gösterdi? Ona gösterdi. Ona gösterdi. O Zemunlara demeydi. Hörnen him kal ama burada nefi kardeşi oğlu demeydi. Oğlana herhalde hör demezsiniz. Ne diyersiz, him diyersiz. Doğru cevabımız D varyantı. Tamam birey 11. sual. 11. sualda burada diyor ki whose cottages are these? Bunlar kimin evleri diye Virgil Goyle dağında yazıyor. Mrs. Parker's or your uncle's. Mrs. Parker'inki diye yoksa senin dayınınki diye ya da emininki diye. Ha, ve burada deyir ki bunları əvəzliyim, əvəz edeyim. Ve fikir verirseniz aslında burada bazı sözler atılır. Mrs. Parker's aslında cottage sözü atılır. Mrs. Parker'in yani evi değil. Yoksa senin dayının neydi? Evi değil. Fikir verirseniz her ikisinde apostrofesinden sonra cottage sözlerini atmışam. Niye atmışam? Çünkü zaten evvelde cottage yani ev sözünün adını çekmişim de. Yani o sözü artık bir defa adını çekmişim. İkinci ya üçüncü defa tekrar etmemek için. Yani bir var diyorsan ki bu evler kimin evleri diye. Sonra da Mrs. Parker'in eviydi, yoksa senin eminin eviydi. Üç defa ev dememeyi de ötürü. Neyle bir şey? Orada kötü sözlerini atmışım. Ve belə çıxır ki, neden istifadə etmişim? Müstəqil formadan istifadə etmişim. Bakın, gən açıqlayıcı məlumat olsun, belə bir şey yazsam. Məsələn, deyirəm ki, onun kəndi evi her cottage deyirsən. Doğru mu? Her cottage. Burada cottage atsam, onunki necə deyərsiniz? Hers deyərsiz. Doğru mu? Müstəqil formaya yazsanız əgər. İndi məsələn, kişi cinsində his cottage desək, onun evi, yəni onun evi, onunki necə deyərəm? Onunki necə deyərəm? Təbii ki, ismi atarım, müstəqil formasını yazarım, his yazarım, his onunki demək. Yəni his də bir həm aslı haldır, həm də müstəqil forması eynidir. Ama məsələn, her aslı haldır, ama hers müstəqil formanın sonuna hesab edirsən. Və onda belə çıxır ki, bax burada hörün yerinə, bax hörün yerinə götürür. Mən burada Mrs. Parker yaza bilərəm mi? Xanım Parker'in evi. Və burada xanım Parker'i əvəz eləsəniz, nə ilə əvəz eləyərsiniz? Xanım Parker'in evi. Kimin evi? Kimin evi? Onun evi düzdür mü? Əslində, yəni xanım Parker'i durub əvəz eləməyə qalxsam, necə əvəz eləyəcəm? Deyəcəm ki, her cottage onun evi. Ev sözünü de atmış olsam, onunki necə deyərəm? Hers deyərəm. Yəni, onunkudur mu? Hers. İndi aşağıda da eyni qaydada sənin əminin ya da dayının uncle evi, hər kisi gedən bir gibi. Sənin dayının evi, your uncle's cottage, sənin dayının evi. Bu da dayı kimin? Onun. Onun. Onun nədir ingilisində? His deyil. His'lə əvəz edirəm və İşte belə deyim de cottage yani ev sözünde açsam, müstəqil forma yazsam, sadece hizdan yerine ne yazacağım? Sıvad edersen. Hiz ne olacak? Onuncu. Onda belə çıxır ki, burada deyirəm bu evlər, bunlar daha doğrusu. Bunlar kimin evləridir? Xanım Parker'inkidir, yoxsa əmininkidir? Onda mən xanım Parker'in əminin neyinlə nəfəs edeceğim? Deyəcəm, onunkudur mu? Burada hers. Yoxsa onunkudur his. Bu şekilde yapabilirsiniz. Doğru cevabımıza B variantı. Geldi 12'ye baka. 12'de de yine struktur olarak yanaşsan tel burada haberdi. Haberden sonra tamamlık gelir. Onda burada waiter sözü ben neyle əvəz edirəm? Obyekt adına əvəz edirəm. Ve denen afisanta kime? Ona. Ona denen.
Onda onu ona him ya da hör diyeceğim. İnsan olduğu için. Ya him ya hör bu iki variantdan biri değil. Ve dikkat edersiniz burada waiter afisan çi afisantı nezarı durur. Onda mən nədən istifadə edeceğim? Him variantından ne diye istifadə edeceğim? Him variantı da burada harda var yegane. D variantı var ki. Tell him deyin ona. Tell him deyin ona. To leave, tərk eləsin, lunch, yəni qəlyan altını, ya da qoysun qəlyan altını. Outside the door, qapının çölündə, yəni kənarında qoysun. Ve qəlyan altını nəyi, onu, burada da nə ilə əvəz eləyərdim? İtinə əvəz eləyərsən, çünki qəlyan altı cansızdır və həkdi, itinə əvəz eləyərsən. Doğru cavab deyim. 13-ə baxaq, 13-də Victor's sister, Victor'un bacısı. Will invite, davet edecek. Kim o? She, çünkü bacını nəzərdə. Victor'a bakmayın ha. Victor'un bacısı davet edecek. Kim davet edecek? Bacısı davet edecek. Kim o? Yani kız davet edecek. She diyeceğim. Davet edecek. Kimi davet edecek? Bakın. Me and my sister. Məni ve bacımı. Kimi? Bizi. Bizi davet edecek. Ve obyekt dalı olarak bizi ne yazarım bura? As yazarım. Bizi davet edecek. To tomorrow's party. Sabahçı partiye davet edecek. Onda she'nin as olan variant. D variantı doğrudur. Sonra 14. 14'te yazılıb ki Ayla, the daughter of war. Müharibə kızı. Was produced. İstehsal edildi. Çox tələbə burada Ayla'nı görüb she yazır ama diqqətli ol. İstehsal edildi deyilir, istehsal edildi. Nə istehsal edilə bilər? Cansız bir şey. Ya fikir versin, burada dırnaq içində yazıb. O zaman bu nədir? Bir filmin adıdır. Söhbət Ayla'dan gitmir. Sadəcə bu filmin adı Ayla Müharibə Qızı gedir. Yəni nə o, yəni filmi nəzərdə tutun. Önce mən buna it deyəcəm. Nə hi deməyəcəm, nə şi deməyəcəm. Nə deyəcəm? İt deyəcəm. Nə o, it. Was produced, istehsal edildi by Mustafa Uslu. Yani Mustafa Uslu tərəfindən. Kim tərəfindən? Onun tərəfindən. Burada da obyekt dalı işlənməlidir. Söz nədən sonra işlənməlidir. By him deyərəm. Burada doğru cavab olacaq. C variantı. 15. The police, polislər. Kim? Onlar. Tabii ki they. İki variant da var. Ya C ya da D variantı. Onlar həbs etdilər. Five Kosova Albanian males. 5 Kosova Alban kişisini həbs etdilər. Niyə də biliriz? Kəndin yaxınlığında. Yəni kimi həbs etdilər? Onları onda burada yenə nəyə istifadə edirəm? Obyekt daldan istifadə edirəm və obyekt dalda da onları nədir? Zemdir. Burada Z variantı yazıb. Z onların deməkdir. Özündən sonra nə tələb edir? İsim tələb edir. Özündən sonra nə tələb edir? İsim tələb edir. Özü de açıq aydın görə bilərsiniz ki, Z onların deməkdir, yəli çaldı, asta aldı və özündən sonra nə tələb edir? İsim tələb edir. Ona görə doğru cavabımız nədir? C variantı. Polis kim? Onlar. Arrested, həbs etdilər. Kimi? Onları, Zim. Niyə də biləcəyiz? Kəndin yaxınlığında. Doğru cavab C. 16. This morning we saw, bu sabah biz gördük, Z diye. Maralı gördü ya da maralları gördü. Eating food crops. Ərzaq məhsullarını yediğini gördü. Və baxırım ki, bir yer həm maraldı, həm də marallardı. Yani mən ona o da deyərəm, onlar da deyərəm. Və cümləmlə təhliyəsində bir burada mübtədəmdir, so xəbərimdir. Deyəm, maral sözü isə cümlənin tamamlığı. Tamamlığı yerində nə hansı al işlənir? Obyekt al işlənir. Onda z yox, nə olardı? Zem olardı, a getdi. Qalan variantda it də deyə bilərəm, zem də deyə bilərəm. Çünki bir dənə də maral ola bilər, çox maral da ola bilər. Niyə? Çünki maral sözünün təşkil cəmi eyni yazılır. Yediyini gördüm. Food crops, ərzaq məhsulları. Nəyi? Onları. Aha, onları deyirəmsə burada cəm obyekt al yazmalıyam. O da hansı variant olacaq? Zem variantı olacaq. Him demərəm. Z yox, zem olar. Çünki obyekt al yazmalısam burada. Zem. Onları yediğini gördüm. Ve burada da yani ki, birinci tarafta da zem yazmışamsa demek ki söhbət bir maraldan yok bir neçə maraldan gedir ki yani maralların yani neyin onların
ərzaq məhsullarını, nəyi onlar yediyini neylədik? Biz gördük. Doğru cavab B. 17. 17'de Emily Smith. Emily'nin kardeşi kızı veya da bacısı kızı, fark etmez, necə istəyirsinizsə tərcümə edə bilərsiniz. Was introduced, təqdim edildi. Kime təqdim edildi? To us, bizə təqdim edildi. By Mr. Edison, Cənab Edison tərəfindən. Baxın, birincisi, Emily'nin kardeşi kızı kim? O, bunda she, kıza ben she diyeceğim. He variantları getdi. She. Bu iki variantdan biridir. Təqdim et kime? Bizde by Mr. Edison. Cənab Edison tərəfindən. Kimin tərəfindən? Onun tərəfindən. By ne diyerem? By him diyerem. By him. By his onuncu tərəfindən. Onuncu kimdir ki? Onun tərəfindən diyerem. By him doğru cevap C variantı. 18. The Stanford Cottage. Stanford'ların evi was built, tikildi. Sual verin, nə tikildi? Nə tikildi? Ev tikildi. Nə tikildi? O tikildi. Və Stanfordlar cəm olsa belə söhbət bir dənə evdən gedir. Stanfordların evi tikildi. Nə tikildi? O tikildi. Onda mən buna nə deyirəm? İt deyirəm. Kim tərəfindən? By the Chinese. Çinlilər tərəfindən. Kim tərəfindən? Onlar tərəfindən. Burada da obyekt adı olaraq nə yazaram? Zem yazaram. Bayzim. İt bir de zem var. Doğru cevap zem. Geldik 19'a baxaq. Please. Zəhmət olmasa. Post göndərin. This pancake. Sorry, this package. Bu bağlamanı göndərin. Neyi göndərin? İt bunu gönderin. İt bunu gönderin. Kime? To Mrs. Sophia. Hanım Sofya'ya. Kime? Ona. Obyekt olarak ne yazacağım? Her yazacağım. İt her. Doğru cevap B. Geldi 20. sualı. 20'de a large amount of time. Yani böyük miqdarda zaman. Ne? O zaman sayılmıyor isimdir. Ben ona tabii ki tək olduğu için itin arası yerim. Has been spent, xərclənim, on his education. Onun təhsilində xərclənim. Böyük miqdarda zaman onun təhsilində xərclənim. Ne? O xərclənim. Neye? Onun təhsilinə. Neye? Təhsilə xərclənim. Onun təhsilinə. Neye xərclənim? Ona xərclənib. Yine ben bura ne diyeceğim? İt diyeceğim. Niye? Çünkü söhbət o onundan getmir. Onun təhsilində xərclənib. Nəyə xərclənib? Ona xərclənib. Yani söhbət təhsildən gelir. Yani əsas isim burada təhsildir. Nəyə xərclənib? Ona xərclənib. Spend on it. Onda belə çıxış doğru cavabımız nə deyil? D variantı. Tamam, 21. 21'de birinci de Nelsons. Nelson var. Adın qabanında Z artıklı varsa onu cəmləyirsənsə bu ailəni bildirir. Yani soyad bildirir. Nelsonlar. Kim onlar? Tabii ki buna ne diyelim? Z diyelim. Both aldılar. Ne aldılar? Samşi bir neçə qoyun aldılar. Neyi aldılar? Bir neçə qoyunu aldılar. Neyi aldılar? Onları aldılar. Both same. Onda obyekt olarak ne diyeceğim? Both same. For meat last year. Et üçün geçenleri aldılar. Et üçün geçenleri bir neçə qoyun aldılar. Doğru cavabı Z. Sonra 22'ye baxaq. Hostess. Ev sahibəsi deməkdir. Sahibəsi kim? O. She diyeceğim. Çünkü ev sahibəsi gibi. She wonders. O bilmək istəyir. If. Bilmək istəyir ki. The waitresses. Artık yeni cümle başlayır. The waitresses. Afisantlar. Have cleaned the kitchen. Mətbəxi təmizləyiblər mi? Baxıram ikinci cümləni təhlil edirəm. Burada waitresses cümlə özü mübtədəsidir. Have cleaned xəbərimdir. Kitchen mətbəxdə tamamlığımızdır. Və burada afisantlar deyir. Düzdür mü? Afisantlar ya da qulluqçular, waitresses. Mübtədə yerində işlənir. Bu da cümlənin mübtədəsidir. Kim? Onlar. Ne diyeceğim buna? Z diyeceğim. Niye? Çünkü bu da cümlənin mübtədəsidir. Mübtədə yerində mən hansı hal işlədirəm? Adlı hal. Onunca nə deməliyəm? Z deməliyəm. Onlar mətbəxi təmizləyə bilər mi?
She, bir de Zeyd. Doğru cevap yiyin. 23'e bakalım. Work areas, iş arazileri. Ne? Onlar. Ne diyeceğim? Tabii ki they, onlar. Are not suitable for employees. They, uygun değil, elverişli değil. İşe, işçiler için. Kim için? Onlar için. For them, onlar için. Ne iş dedim? Yine obyekt aşı dedim. They, them. Doğru tabii ki. Sonra 24. 24'te de ki seminar iştirakçıları shared paylaştılar. Their opinions, öz fikirlerini, neyi, them, onları paylaştılar. NTC direktoru ile, yaxşı NTC direktoru ile paylaştılar. Kiminle paylaştılar? Onunla paylaştılar. Ne diyelim bura? Ya him olar, ya him olar, obyekt olar. Ya da her olar, olabilsin kadın da olabilir. Her olabilir. Him ya da her. Them, him ya da them, her. Hansı variant var? Yine them, him variantı var ki doğru cevap de olur. Növbət suala baxıq. 25. Tiffany gave the money back to the Evans. Tiffany pulu Evansları geri qaytardı. Kimə? Onlara. Ailədir çünki them deyəcəm. Sonunda da it was their money. Bu onların puluydu. Ya və baxıram onların pulu idi. Nə idi? Onlarınki idi. Onlarınki da necə deyərəm? Burada money sözünü atsam necə deyərəm? Theirs. It was theirs. Bu onlarınki idi. Onda doğru cavab nədir? D variantı qalır. Tamam, 26-cı suala baxaq. 26-da burada workers, işçilər yazılıb. Sual verirəm. Kim onlar? Nə əvəz edirəm? Zeynə əvəz edirəm. Have left, tərk ediblər ya da qoyublar. Nəyi? They hamlets. Öz dəbilqə, kepkaları dəbilqə deyək də bu dəbilqələri dəmir kepkaları nəzərdə tutur. Dəbilqələrini kaska deyək də hətta. Kaskalarını qoyublar. Onu da second floor, ikinci mərtəbədə qoyublar. Nəyi qoyublar? Onları nə deyəcəm burada? Zem deyəcəm. Zey zem. Doğru cavab B. Davam edin. 27. 27'de deyir ki, Jeremy xitab edir. Virgül görürsünüz da xitab edir. Deyir ki, Jeremy don't touch. Toxunma. Nəyə toxunma? Mobil telefona. Baxıram, burada isim. Ours bizimki. Bizimki mobil telefon deyən var. Bundan sonra isim gəlmiş. Hers onuncu mobil telefon deyən var. Bundan da sonra isim gəlmiş. Burada getdim. Her deyə bilərəm mi? Deyərəm. Her mobile phone. Onun mobil telefonu. His mobile phone, mobil telefonu, my mobile phone, mənim mobil telefonu. Bunları deyə bilərəm. Jeremy, toxunma her onun mobil telefonuna, his onun mobil telefonuna, the my mənim mobil telefonuna toxunma. Doğru cavabımız 1, 2, 4. Y variantı. Davam edək. Baxıram burada valid pul kisəsi. Baxıram ki, isim var. O zaman hers 10-cu pul kisəsi, 10-cu pul kisəsi demərəm bu variantlar nədir? Yanlışdır. Qalan variantlar doğrudur. Və ikinci tərəfdə isə fikir verirsən ki, isim yoxdur. Onda sənin yazsın burada isim gələrdi. Və burada onların yazsam yenə isim gələrdi. Yoxdur. O zaman bir dənə variant qalanlarımızda o da D variantı. It is my wallet. Bu mənim pul kisəmdir. Not yours. Sizinki deyil. Lakin sizinki nədir? Deyil. 29. Baxın, burada isimimiz nədir? Document, sənəd. Baxıram. My, your, her, his document hamısını deyə bilərəm. O zaman nəyə deyəcəm? İkinci boşluğa deyəcəm. İkinci boşluğda isim yoxdur. İsim yoxdur. Her yazsam isim gələr. Your yazsam isim gələr. Her yazsam isim gələr. My yazsam isim gələr. Heç doğru cavab alır. Y variantı. Is this his document? Bu onun sənədidir. Or yoxsa yours. Sizinkidir. Yoxsa sizinkidir. Doğru cavabımız Y variantı. 30-a baxaq. 30-da deyir ki, this blue t-shirt, bu mavi köynək, is filancəsindir, but not filancəsin deyil. Baxıram, heç birində isim yoxdur. Mənim yazsam, sənin yazsam,
Onun yazsam isim gelirdi. O zaman doğru cevap alır D variantı. Bu mavi köyne is his, onunkudur. But not ours. Lakin bizimki değil. 31. Those new machines. O yeni maşınlar. Over diye. Oradaki o yeni maşınlar are kimlerinkidir? Falan kesinkidir. Mənim yazsam, onların yazsam, sen bizim yazsam, senin yazsam. Bunlardan sonra isim gelirdi. Ama isimler yoktu. Yanlıştı. Doğru cevap kalır. Hers. Are hers. Onlarınkidir. Yani o sonra onunkudur. Onunkudur. Geldi 32'ye baka. Burada new classroom yazmışam. Yeni sınıf otağı isim var. Onlarınki, bizimki, onlarınki yeni sınıf otağı demeli. Bunlardan sonra isim gelmiş. Ya dedi ya da ye variantlarından biriydi. Is as large and lightened as. Geniş ve ışıklıdır. Ne kimi? Ne kimi? Bizim yazsam bizimden sonra isim gelirdi ama axırıncı boşlukta isim yoktu. Burada isim yoktu. Onda bir tane variant kalır. Y variantı. There's our classroom. Bizim sinif otağı. Is as large and lightened as theirs. Onlarınki kimi, yani onların sinif otağı kimi nedir? Işıqlı ve genişdir. Doğru cevap ya. O söz. Baxırsan ki burada report ismimizdir. Mənimki hesabatlar deməzsən. Mənim ya da sənin hesabatların deyərsən. Ama burada da isim olmadığı için her yazsam ondan sonra isim gelirdi. Doğru cevabı D variantı. Your report, senin hesabatın, sen daha doğrusu hesabatların are not so well prepared as his. Senin hesabatların onunki kimi yaxşı hazırlanmamışdı. Doğru cevap D. Geldi 34'e baxaq. Burada isimimiz team, komandadır. İsim gəlib yani kısaca. Hers'dü, yours'dü. Bunlardan sonra isim gəlib. Bunu sildim. Ve ikinci boşlukta da isim olmazsa senin yazsam, seninden sonra ne işlenirdi burada? İsim işlenirdi ama isimimiz nedir? Yoxdur. O zaman birden variant galiba. B variantı gəlir ki, your team, senin komandan. Is much more powerful than mine. Benimkinden nedir? Mənimkindən dedi. Daha güclüdür. Doğru cevap de. 35. Are these cardboard boxes? Deyir ki, bu karton kutular kiminkidir? Aha. Baxıram ki, burada isim yoxdur birincisi. Onların, my, mənim, your, senin, our, bizim yazsam burada göre isim olardı. Bu isim yoxdur. Ama yours yazabilirim mi? Yazarım. Yours nedir? Sizinki ya da seninki diye bilirsin. Deyin ki bu karton kutular are yours. Sizinkidir mi? Are yours sizinkidir mi? Doğru cevap değil mi? 36'ya bakalım. These are my patented special pancakes for Alexis. Bu benim Alexis için hazırladığım nedir? Xüsusi patentli pankeklerdi. Bəs səninkilər nelerdi? Aha, deyin ki belə olardı. Birincisi bu boşlukta, bak bu boşlukta. Sənin, onların, onun yazsam isim gelirdi. Qalır mine, mənimki, yours, səninki. Mine'i tutaq götürüb buraya yazsam, mine yazsam. Bunlar mənim pankeklərimdi. Bəs mənimkilər hansılardı? Mənimkilər, niyə deyirəm? Demişəm, dostum, mənimkilər hansılardı? Demişəm. Bəlkə belə olar ki, bunlar bir dakika bunu sileyim. Ha. Deyir, bunlar benim patentli hususi pankeklerimdi. Alexis için. What are yours? Bəs seninkiler hansılardır? Bəs seninkiler nelerdir? Doğru cevap Sevalya. 37. Burada bakıyorum isimimiz ne? Glasses'de. İsim var. Mənimki stəkanlar demər ya da mənimki eynəklər demərəm. Burada mine variantı sildim. Və ikinci boşluğa diqqət edin. Burada isim gəlməyib. Sənin yazsam, onları yazsam. Bunlardan sonra ne işlənərdi? İsim işlənərdi. Ama baxsın ki, isim yoxdur. O zaman doğru cavab qalır. C variantı. I have left my glasses. Eynəyimi.
Neyləmişəm? İndi ofisdən unutmuşam. Can I take yours? Sizinkini götürə bilərəm mi? Dedik, sizinkini yours, sizinkini götürə bilərəm mi? Yəni, sizin eynəyinizi ala bilərəm mi? Doğru cavab isə. Davam edək. 38. Bax, diqqət edəcəm niyə? Yəni, bilirəm. İkinci boşluğa baxıram, burada isim yoxdur. Sənin, mənim yazsam isim gələr. Sonra nəyə diqqət edəcəm? Baxın, xəbər cəmdir. Onda mən belə çıxır ki, this və that yazsam xəbər dəkdə olardı. O zaman doğru cavab nə qalır? Y variantı. This, deyək, are these Robert's belongings? Bu Robert'in əşyalarıdır. Or yours, yoxsa sizinkidir? Çox rahat bir testdir. Test nömrə 39. 39-da burada isimimiz nə idi? Valideynlər. İsim gəldiyi üçün səninki və ya onlarınki, bunlardan sonra isim gəlməz. Səninki valideynlər, onlarınki valideynlər deməli, bu yanlışdır. Və fikir versin, valideynlər cəmsindir. İşarə əvəzliyi də nədə işləmə, cəmdə işləmə, bu da 7. Nə variant qalır? D variant qalır ki, their parents, onların valideynlər. Will always protect them, yəni onları həmişə qoruyacaqlar. Gəldik 40-cı sual. 40-cı sualda burada isimimiz nədir? 4 ə qız. İsim gəldiyi üçün hers 10-cu qız demərəm, bu yanlışdır. Və ikinci tərəfə baxsa, ikinci tərəfdə burada boşluqdan sonra, yəni isimimiz yoxdur deyə, isimimiz yoxdur deyə. My, mənim yazsa, mənimdən sonra nə olar? İsim olardı. Ya da Z, onların yazsam, ondan sonra isim olardı. A və bizim yazsam nə olardı? İsim dişlənərdi. Bunlar yanlışdır. Doğru cavab nə qalır burada? B variantı qalır ki, my daughter, mənim qızım, mənim qızım, my daughter, mənim qızım, is as clever as, as clever and diligent as hers. Onlar, onunki kimi nədir? Ağıllı və nədir? Çalışqandır. Yəni, mənim qızım onunki kimi, yəni onun qızı kimi ağıllı və çalışqandır. Doğru cavab B. Gəldi 41-ci suala baxıq. 41-ci sualda yenə burada baxıram ki, isim gəlir, on card. İsim gəldiyi üçün baxın buradan. Mine, mənimki, mənimkindən sonra isim yazır, bu 7. Sonra ikinci tərəfdə baxıram burada boşluqdan sonra isim olmadığı üçün bu variantda, yəni burada her onun desəm isim gələrdi. Sonra ava bizim desəm isim gələrdi, my mənim desəm isim gələrdi. O zaman ikinci tərəf nə yətirəcəm? Müstəqil form götürəcəm. Bu da hansı variant edir? C variantı. Və tərcüməsi necə olacaq? Tərcüməsi də belə olacaq ki, this is her own cup. Deyir, bu onun şəxsi xalçasıdır. But that is yours. Deyir, bu onun şəxsi xalçasıdır. Lakin o sizinkidir. Yəni, bu onun şəxsi xalçası. That o isə sizinkidir. Olur. Doğru cavab nə var? Gəldi 42-yə baxaq. 42-ci sualda bir deyim, bu 42-ci sualda bir də maraqlı tərəf var. Bu təmizləyim. Sorry. Maraqlı tərəfimiz nədir burada? Burada sons purse yazmışam, oğlunun pul kisəsi. İndi baxırım ki, his, onun oğlunun, mənim oğlumun, onun oğlunun, onun oğlunun, onun oğlunun hamısını deyə bilirəm. Və burada indi baxırım ikinci boşluq, yəni ikinci boşluğa diqqət edirəm. İkinci boşluqda burada baxıram ki, nədir? İsim gəlməyib. Mənim yazsam, mənimdən sonra isim gələrdi. Hör, onun yazsam, ondan sonra isim gələrdi. Bunları sildim. Sonra his onunki deməkdir, hers onunki, his, sonra burada ikinci tərəfdə ava yazsam bura, bu ikinci boş, ava bizim yazsam, bundan sonra isim gəlirdi, bunlar çəkdi. Hə, ya D variantıdır, ya da Y variantıdır, ya D ya da Y variantıdır. Və burada da indi nəyə diqqət edəcəm? Tərcüməyə. Y variantı tərcüməsi yanlışdır. Niyə yanlışdır? Deyir ki, mən tapdım yeni pul kisəsi, but it isn't. Lakin bu, bax, yerinə qoyaq tərcüməsini yoxlayaq. It isn't her son's purse. Bu, onun oğlunun pul kisəsi deyil. Hers onunki. Hers onunki nədir? Çox köhnədir. Deyir, mən yeni pul kisəsi tapdım, lakin bu onun oğlunun pul kisəsi deyil, onunki çox köhnədir. Onunki deyəndə burada oğlanı nəzərdə tutmalıdır, doğru mu? Oğlanı nəzərdə, oğlanı sən artıq hörs onunki deyə bilməzsən ki, nə deməkdir burada? His deyərdin. His deyərdin deyə, onda burada hörs variantı yanlışı nə götürəcəm? D variantı götürəcəm. His, birinci tərəfdə olacaq nə?
may olan variant o zaman yani. Mən de bu yeni pulçisesi tapdım. Lakin it isn't my son's purse. Lakin bu mənim oğlumun pulçisesi deyil. His, onunki nədir? Çox köhnədir. Doğru cavab D variantı. Yəni onunki deyəndə yəni oğlanın nəsə, oğlanınki nədir? Çox köhnədir. Demək 43-cü sual bu. She doesn't want. O istəmir. To hear something. Nəsə eşitmək istəmir. Baxıram ki burada cümləni təhlil etsəm, şim mübtədəmdir, doesn't want xəbərimdir, istəmir kiminsə nəsə eşitməsini və burada da tamamlığı məqsidir. Tamamlıq yeri daha təmiz hansı hal yazırıq? Obyekt hal. Adlı hal yazanmaq. Z yox, zem olardı. Sonra V yox, nə olardı? As olardı. Və burada your, sen, your bizim yazsam, sonra our bizim yazsam, your sənin yazsam, bunlardan sonra da isim gələrdir. Çünki aslı aldı. Doğru cavab olaraq bir dənə D variantı, yəni as olan variant qalır ki, she doesn't want us. Onlar o istəmir ki, biz eşidək, nəsə eşidək? Doğru cavabımız D variantı. 44-də yenə bax, feildən sonra təzədən hansı hal yazmalıyıq? Bura obyekt hal. İki feil var, let, bir də chill. İki feil arasında yazacağım, obyekt hal yazacağım. Bax, sənin yazsam, sənindən sonra isim gələrdi, getdi. Sonra burada arada, yəni adlı hal işlənməz, hidi, şidi işlənməz, nə işlənərdi? Obyekt hal işlənməz, ya hindi ya da hördü. Və, indi burada ikinci tərəf cümləyə baxıram. İcazə ver, o öldürsün məni, əgər o düşünürsə ki, mən yalan danışıram. Hə, burada indi qadından söhbət gelirsə, onda him deməyəcəm, nə deyəcəm? Hör deyəcəm. Let her kill me. Deyir, icazə ver, o öldürsün mən, əgər mən ona yalan danışmamsam. Doğru cavab E variantı. Gəldik 45-ci sual. Deyir ki, my brother is a very special person. Deyir, qardaşım çox xüsusi bir insandır. You have to make acquainted with him. Onunla tanış olmalısınız, deyir. Və burada baxın, söz öndən sonra obyektal işlənmədir. Yəni, Z yox burada, nə olardı? Zem olardı. Yor, yox, yordan sonra nə işlər? İsim işlənərdi. Sonra heard, midi, him variantları qalır. Burada cümlənin mənasını diqqət edəsəniz. Deyir ki, my brother, mənim qardaşım çox xüsusi insandır. You have to make acquainted with. Siz tanış olmalısınız. Kimlə? Onunla, him. Mənimlə, onunla, yox, him deməlisən, onunla tanış olmalısınız. Niyə? Çünki qardaş göstərir. Hör amma nədir? Qızı göstərir. Min məni göstərir. Burada nə deyəcəm? With him. Onunla tanış olmalısınız. Sonra gəldik 46-cı suala. 46-cı sualda burada yenə iki feil var. Wants, bir də to live. İki feil arasında nə işləyəcək? Obyekt al. Yəni tamamlıq yerində nə işləyəcək? Obyekt al işləyəcək. Adlı hal ola bilməz. Məsələn, Z yox. Burada nə olardı? Zem olardı. Sonra sənin yazılmışsa sənindən sonra isim gələr deyim. Sonra mine mənimki deməkdir, his onunki deməkdir. Bax, o istəyir mənimkinin yaşamasını, uzun müddət yaşamasını istəyir. Mənimkini, mənimki kimdir ki? Və ya da o istəyir onunkunun uzun müddət yaşamasını, onunki kimdir ki? Nə variant qalacaq? Mi, obyekt qal. O istəyir kimin? Mi, mənim, to live a long time, yəni uzun müddət yaşamağımı və to be healthy, sağlam olmağımı nədir istəyir? 47-ci suala baxaq. 47-də yenə burada want fail gözünə sonra to put təzədən bir fail var. İki failin arasında nə işləyəcək? Obyekt hal işlətməliyik. Və baxıq mənaya. Yəni burada mən istəyirəm, mən yox. Burada I olmazdı. Olsaydı belə me olardı. Heç me-nin özü də olmazdı. Niyə? Mən mənim istəyirəm olmaz ki. Mən istəyirəm mənim. Mən mənim istəyirəm. Mən özümün olsaydı olardı. Myself yazsaydım daha düzgün olardı myself. Mən məni istəyirəm, biraz mənası. Və yaxud da burada Z-yə onların deməkdir. Onlarından sonra isim gələrdi, bu yanlışdır. Aynən B variant qalır. Mən istəyirəm mənimkinin, mən mənimkinin silahı yerə qoymasını istəyirəm. Mənimki kimdir ki? Bəlkə belə you olar. I want you, mən istəyirəm sizin silahı yerə qoymağınızı bilirəm. İstəyirəm, mən sizin silahı yerə qoymağınızı istəyirəm. Doğru cavab B. Sonra gəldik. 8. 48-də deyir ki, almost all girls hate spiders deyir ki, demək olar ki, bütün qızlar neynirlər? Nifrət edirlər ya, nədən hörümçəklərdən? They are afraid, onlar qorxurlar. Nədən?
Neden onlardan afraid of them? Yani object var işte. Yani Z'nin kısaca yani sözlerden sonra ne işlem var da object var. Afraid of them. Onlardan neyinler korkulur. Çünkü them de. Geldi 49. 49'da burada bakıyorum ki belongings. Eşyalar demeydi. Eşyalar. Necə isimdir? Cəm isimdir. Ama ümumiyyətlə yani ne gəlib? İsim gəlib. My mənimki eşyalar olmaz. Səninki eşyalar olmaz. Bunları sildim. Bunlar getdi. Sonra baxıram ki burada xəbərimiz nədir? Ar yazmışam, cəm də yazmışam. Bunda işarə əvəzi cəm olardı. That olmaz, bu getdi. Və ya this olmaz, bu da getdi. Hazır cəmimiz. Nədir burada cəm? D variantıdır ki, de onlar Arzey, onlar Robert'in yoxsa sənin eşyalarındır. Doğru cavab D. Geldi 50. suala. 50. sualda da fikir verirsen burada isim işlenir. Cins, necə isimdir? Cəm isimdir. O zaman karşısındaki işare vəzidə nədə işlenirdi? Cəmdə işlenirdi. This that yanlışdır. Bu variantlar olmayacak. Ve ikinci deyir ki, bu şalvarlar veya o şalvarlar yaxşı dizayn olunmuyor. Mən almayacağım neyi? Almayacağım neyi? Onları. Demek onları almayacağım. Yani şalvarları göster. Yani cins şalvar. Onları almayacağım. Cins şalvarı neyle nevaz edelim? İtlə yoksa zeynlə ya da zemlə. Zemlə nevaz edelim. İtlə nevaz edebilmem. Çünkü zem şimdi. Ve burada tamamlık yerinde zey yok. Ne işte derdiniz? Zem işte derdiniz. Doğru cevap ne kalır? D variantı. Bu cins şalvara yaxşı dizayn olunmuyor. I'll not buy, mən almayacağım. Buy them, onları neynəməyəcəm? Almayacağım. Doğru cevap D. 51. suala baksa. 51. sualda bakırım scissors, qayçılar. Cem isimdir. O zaman işare vəzidə cemdə işlənməlidir. This, that variantları yanlışdır. Qaldı 3 tane variantımız. Yani this, bir de those variantların biridir ki, qayçılar çox iti deyil. Yani bu qayçılar ya o qayçılar. Fərq etməz ikisindən biri yazırsan. Sən almalısan neyi? Onu yoksa onları. Onu yoksa onları. Onları deyərdim. Onu, yani onları deyərdim. Niye? Çünkü qayçılar cəmdir. İt demeyeceğim. Burada da tamamlık yerinde yine Z yok. Ne işletmeliyim? Z işletmeliyim. Doğru cevabı ne kalacak? S variantı kalacak. Those scissors. O gayetçiler diyelim. Çok itidir. You must be careful with them. Onlar ile neyinemezsen dikkatli olmalısın. Geldi 52. suala baka. 52. sualda de ki Tom Brown yeni şalvar alıp yeni şalvarlar alıp mən heyranam neye? Neye heyranam? Ona yoksa onlara. Ona yoksa onlara. Onlara diyorum. Ve düşünürüm ki onlar sənə çok yaraşır. Bak ikinci tarafta fikir verirseniz. Yalla bir belə deyim. De, şalvarları götürüp əvəz edirəm sizə. Neye heyranam? Şalvarlara. Neye? Onlara. Admire them. Burada ne olacak? Admire them. Ve ikinci tarafta deyim. Düşünürüm ki onlar sənə yaxşı yaraşır. Onlar sənə yaxşı yaraşır. Nə şalvarlar onlar dediyimizə görə də burada nə olacaq? Z yazım. Z suit you well to. Onlar sənə də yaraşır derim. Yaxşı, doğru cavab nə? H variantı. Gəldik növbəti. 53-cü suala baxaq. 53-cü suala yazmış Olivia gave us. Olivia verdi bizə. Nə verdi? Some good advice. Bir neçə yaxşı məsləhət verdi. On economics, iqtisadiyyat barəsində. Və Olivia bizə verdiyi nədir? Bir neçə, bir və ya bir qədər yaxşı məsləhət verdi. Nə barəsində məsləhət verdi? İqtisadiyyat barəsində məsləhət verdi. Onlar faydalıdır deyə bilərəm mi? Yox. Niyə? Çünki məsələ salimi isimdir axı. Onun zeynən əvəz eləyə bilərəm mi? Etmərəm. Və biz çalışdıq əməl eləyək nəyə? Onlara yoxsa ona? Ona. Onlar faydalı ki, onlar faydalı idilər. Yenə də onlar yox, o olardı. Ona görə də biz onlara əməl etdik, edirik. Onlara yox, ona olardı. Doğru cavabımız nə qədər qalacaq? Y variantı. Deyir ki, Olivia bizə bir qədər yaxşı məsləhət verdi iqtisadiyyat barəsində və biz çalışdıq ki, ona əməl edək. Ona əməl edək, yəni nəyə əməl edək? Burada advice, yəni məsləhətə nəyə əməl edək? Yəni burada it nəyi göstərir? Məsləhət sözün nədir? Göstərir. Yaxşı gəldik.
54. sualı. 54. sualda bak burada oven ne demekdir? Soba demekdir. Sayılan tek isimdir. Ve onlarınki soba demərəm. Onlarınki nasıl isim gelmez? Veya da seninki soba demərəm. Bu variantlar yanlıştı. Bunları silək. Ama that oven, o soba, this oven, bu soba, his oven, onun sobası diyelim. Ve burada da make nədir? Əmr cümləsidir. Yani make xəbərdir. Xəbərdən sonra hansı cümlə üzü gəlir? Tamamlıq gəlir. Ve tamamlıq yerində hansı hal işlədir deyil? Obyekt hal işlədir. Yani burada he yox, nə olardı? Make him olardı. Him olardı. Yanlışdı. Yine make z yox, make nə olardı? Zem olardı. Bu da yanlışdı. Doğru cavab nə variant qalacaq? D variant qalacaq. Make them, məcbur edin onları, repair, təmir etsinlər, that oven, o sobanı təmir etsinlər, doğru düzgün. Doğru cavab D. Geldi 55. sual. Burada baxıram 55'de burada notebook ismimizdir. Səninki notebook demərəm, onunki notebook demərəm. Bunlar yanlışdır. Sən notebook olmazsan ki, sənin notebookun olar. Burada nə olardı? Your olardı. Bu yanlışdır. Qaldı aynen D variantı. Ve burada da indi bakın burada let fail de iki fail arasında ne işlenirdi? Bayaklar dedik. Obyekt al işlenirdi. Let my yazmarım çünkü my'dan sonra gelir ne olardı? İzazı verin benim. Benimden sonra ne olardı burada? İsim olardı yani isim yoktu. Bu yanlıştı. Doğru cevabımızın ne variant kalacak? As olan variant kalacak. Let us use. İzazı verin biz istifadə edək. Your notebook sizin neyinizi, notebookunuzu neyini istifadə edək. Gəldi 56. soru baxalım. Yine burada let bir de tel iki feyasına yazım. Obyekt al yazacağım. Hepsine başlayacağım. Bakıram mi yazarım. Zem, him, as, hamısı yazarım. Ama his variantı yazmayacağım. Niye? İzazı ver 10'uncu desin. 10'uncu kimdir ki? İcazı ver 10'uncu desin. Belki icazı ver o desin diyerdim. Him diyerdim. Daha doğrusu let him. İcazı ver o desin. Bu variant gitti. Sonra ikinci boşluğa dikkat edersin. İkinci boşlukta isim var mı? Yoktu. İsim yoktu. O zaman isim yoksa burada senin yazramsa seninden sonra isim gelirdi. Onların yazramsa bundan sonra isim gelirdi. Gitti. Kaldı aynen S variantı kaldı. Aynen S variantı kaldı. Burada da indi ya adı ya da S. Ye, ha, A variantı yine olmayacak tecrübe bakımından. Mesela diyelim ki bakın buraya. Tutaş diyelim ki let me icazı verim ben till deyim his onunkuna about slash x bir şey hakkında. Burada indi bak dikkat edin nelere bakalım. Arada obyekt işlendi ve till'den sonra his yazdım. İcazı verim ben deyim onunkuna hadise barisinde. Onunki kimdi ki? Belki onunki yok. Ona deyim, let tell him olardı yani. Yani onuncu demezsin, ne diyerdin? Ona diyerdin. Tell him olardı, bu variant buna göre seçti. Şimdi doğru cevap ne variant kaldı? S variantı kaldı ki, S variantında direkt yazmış, yani silmeye buranı. Let us, let us, icazı ver biz, deyək, kim, kime, you, sizə deyək. Ne barəsində? Hadise barəsində. İcazı ver biz, deyək, kime, sizə. Nə barəsində dedik? Dünən baş vermiş yol qəzası barəsində icazə verib biz sizə nə deyək. Yaxşı, doğru cavab C. Gəldik növbət 57. 57-də burada condition və hal vəziyyət deməkdir. İsim gəlir, doğru mu? 10-cu hal vəziyyət olmaz, yəni 10-cu hal vəziyyət olmaz bir 7. Her condition diyerem, his condition diyerem, onun halı veya durumu diyerem. As da olmaz. As bizi bize demeli. Ne olardı burada? Our condition olardı. Yani bizim halımız olardı. Bu yanlıştı. Yani bu üç variantdan biri değil. Ve burada da birinci boşta fikir versen isim yoktu. İsim olmaz. Burada senin yazsam seninden sonra isim gelirdi. Ona göre yanlıştı. A, B ile D variantı kalır. Bir de ki Amelia dedi deyip onunkuna his yine his onunkuna deyip onun vəziyyət hakkında onunki kimdir ki belki ona deyip olardı told him ona deyip ne barisinde his kardeşi onun vəziyyəti barisinde o zaman doğru cevap kalır B variantı de Amelia deyip told us bize deyip ne barisinde her condition onun halı veya durumu barisinde geldi 58'e. Where is Kelvin? De, Kelvin haradadır? De, I think that ben düşünürüm ki ben görmüşüm. Kimi? Onu.
Arda görmüşüm stadyonda. Ne olacak? I saw him. Çevrene ne dedim? Him diyeceğiz. I saw him. Ben onu görmüşüm stadyonda. Sonra 59'da diyor ki they were released only after. Onlar serbest kaldılar. Yalnız sonra. Neden sonra? Kohumları bribe, rüşveti ödeyenden sonra. Mesela bribe sözün ahırıncı kıyafında düşmüştür bribe mesela. Size deyirəm ki, testler içindən sözler yazını öyrənmək üçün. Bak, buna göre deyirəm. Mesela, her hansı bir test içindən söz gəlib qəbula düşə bilər. Deyir ki, onların yani qohumları rüşvəti ödeyəndən sonra onlar sərbəst qaldılar. Və burada qohumları isim gəlib deyə, aydan sonra isim gəlməz getdi, yüz səndən sonra isim gəlməz getdi, mənimki qohumlar olmaz bu getdi, mənə qohumlar olmaz, nə olacaq? Aslı hal olmalıdır burada. Aslı haldansa da Z. Onlar da serbest kaldılar. Yalnızca neden sonra Z'ye relatif. Onların yani kohumları, onların kohumları yani kohumları rüşvet ödeyenden sonra. Geldi 60. sola. Funky movement. Burada korku hareketi var gelir. Funky movement. Bakıyorum ki isimimiz var da yani movement. 10. hərəkət 10. hərəkətlər deyə bilmərəm. 10. hərəkətlər deyə bilmərəm çünki isim gəlir. Her deyə bilərəm, his deyə bilərəm. Aha. Burada da iki feyn versini yazam obyekt onda I yox nə olardı? Mi olardı. I yox nə olardı? Yine mi olardı. Doğru cavab o zaman nə qalacaq? B variantı. B variantı. Burada her gedir. Onun qəribə hərəkətləri və ya qorxaq hərəkətləri made me məcbur etdi məni nəyə? Məni nəyə məcbur etdi? Narahat hiss etdi. Nəyə məcbur etdi? Ya da məni nə elədi? Narahat etdi. Doğru cavab B. Gəldi 61-ci suala baxaq. 61-ci suala baxın. Burada isimimiz nədir? Problems. Problemlər. Hers'dən sonra isim gəlməz. 10-cu problemlər. Ours bizimki problemlər demərəm. Sonra indi gəldim ikinci tərəfə baxıram. Don't disturb. Narahat etməyin. Kimi? Ha, deyir Oscar məşhurdur. Öz problemleriyle meşhurdur. Don't disturb, narahat etmeyin. Kimi? Oscar, kimi? Onu. Kimi? Onu. Ama da burada ne diyelim? Him diyelim. Bu Oscar'ın da problemleri ne diyeceğim? His problems diyeceğim. Oscar diye meşhurdur. His problems. Öz problemleriyle. Don't disturb, de. Narahat etmeyin. Kimi? Him. Onu narahat etmeyin. Now. Hal-hazırda narahat etmeyin. Katibe xahiş ettim. Gəldi 62-ci suala baxaq. 62-ci sualda burada baxıram isimimiz nədir? Kar maşınlı. Səninki maşın demərəm. Onunki maşın demərəm. Sonra sənin maşın olma, sən maşın olmaz, sənin maşın olardı. Burada your car olardı. Bu yanlışdı. Demək ki, ya C ya E variantıdır. Burada nə olacaq? My car, mənim maşınım. Deyir ki, mənim maşınımda da benzin yoxdur. Is deyə hər hansısa benzin var mı? Səninkində. Burada da baxıram ki, isim yoxdur deyə. Sənin yazsam, səninlən sonra isim gələrdi. O zaman müstəqil forma hansı olacaq? Yours, səninki. Deyir ki, mənim maşınımda benzin yoxdur. Is deyə any. Hər hansısa var mı? Səninkində. Yəni, sənin maşınında benzin var mı? Deyir. Doğru cavab sen. Gəldi növbəti. 63-cü sual. 63-cü sualda burada baxıram ki, isimimiz nədir? T-shirt, köynək. Yaşı my, his, our hamısı ola bilər. Birinci tərəfdə problem yoxdur. İndi gəldi axırıncı, üçüncü boşluğa baxaq. Ən rahat. Hətta ikinci və üçüncü boşluğa baxsa. İkinci boşluqda da, üçüncü boşluqda da isim yoxdur. Yəni hər ikisində isim yoxdur. O zaman mən burada my yazsam, mənimdən sonra isim gələrdi. Our yazsam, bizimdən sonra isim gələrdi. Sonra baxıram o da C variantı. Bura my yazsam, bax, severdim. May'ı buraya yazsam benimden sonra isim gelirdi. Senini götürüp buraya yazsam seninden sonra isim gelirdi. O zaman ikisi de müstakil forması var. His ile my. His hem onun demeydi hem de onunki demeydi. Çünkü sonuna is artırabilirsiniz. Çünkü sonunda is ne diye mevcuttur. Ve deyir ki Nigel de tapa bilmeyip his t-shirt öz köyünün tapa bilmeyip harada gardıropta. Çünkü de anası yuyup neyi yuyup? His onunkünü yuyub. Həm də my mənimkini neyləyib yuyub. Həm onunkünü həm də mənimkini neyləyib yuyub. Doğru cavab B. 64. 64-də də baxıram burada.
İsmimiz nedir? Sunglasses, güneş eğneleri. Burada hers 10-12 güneş eğneleri olması. Benim hiç güneş eğneleri olması. Bunları sildim. Kaldığım 3 tane variantımız. Ve burada da derim ki her onun güneş eğnelerim my güneş eğnelerim are high quality yüksek keyfiyetlidir ve ne o yoksa onlar ne o yoksa onlar deyir ki mənə nədir daha yaxşı yaraşır ne olacaq onda orada z deyərəm çünki güneş eynəkləri necə isimdir cüt hissəli isimdir necə isimdir cəm isimdir cəm olduğu üçün ona neyin əvəz edəcəm z ilə əvəz edəcəm. Bu doğru cevap ne variantı kalır? E variantı kalır. Hem de burada haberden de tutabiliriz. Haberimiz ne de? Cemde işlerim. Ne de? Suit. Cemde. Tek olsaydı suit olardı. Önce it olsaydı suit olardı. Hemsini itizden sonra bayaklar bir şeydi gösterdiği. De açın mı cemde? Bayaklar dediği. İtiz müstakil. Aslı formadı. Onun müstakil forması ne değil? Yoktur. De açılsam. Bayaklar dedik ki, yani it's neydi? Aslı halda onun demeydi. Özünün bunun neyi yok idi? Müstəqil forması yok idi. Onda belə çıxır ki, it's aslı haldırsa, her zaman özündən sonra ne tələb edir? Aslı hal her zaman özündən sonra ne tələb edir? İsim tələb edir. Onda siz bu boşluğda it's-dən sonra da həmsinin ne tələb, ne işlənməli idi? İsim işlənmə. Ama isim yoxdur burada. O zaman doğru cevabımız elə neydi? Elə B variantı. Deyir ki, mənim de günəş eynəm. Çok keyfiyyətli diyor. Zey, onlar suit mi better? Mənə daha yaxşı yaraşır. 65-ci suala baxaq. Aa, 65-ci sualda da indi baxıram burada. Birinci de xəbərimiz nədir? Təkdir, düzdür. O zaman işarə vəzi de tək de olar. Onda C variantı ola bilər. These cəmdir. Onda A olardı. Yəni iz olmaz bu variantı silirəm. Qalan variantlar qalsın. Ve gəlin neye bak. Bu boşluğa var. İkinci boşluğa dikkat edin. İkinci boşluğa burada isimimiz nədir? Village, kənd. Kənd bizim isimimizdir. Aha. 10-cu kənd deyə bilmərəm. Hers village olmaz. Hers village olmaz. Onun kəndi olardı. Her village olardı. Ya da mine deyə bilmərəm. Mənimki kənd olmaz. Bu variantları da sildim. Qaldı aynen D variantı. Ve indi isə A variantı səhvdir. A variantı yanlış olduğunu yazıq yerinde göreceksiniz ki. Mesela burada deyirəm this is, bu, this is, bu. His onun kəndidir. Yazın his onun kəndidir. Lakin meşe əraziləri, forest areas on the border. Deyir, sərhəddəki meşe əraziləri aren't them. Lakin onlara deyil. Onlara deyil. Onlara deyil niyə deyirəm ki? Onlarınki deyil deyirəm. Onlarınki necə olardı? Zeyers olardı. Müstəqil form olardı. Yəni Z-yə sözün sadəcə əriyəs atmışam. Elə bir müstəqil forma şəkli yazardım. Zeyers onlarınki deyil. Yəni onlarınki nədir? Müstəqil formu Zeyers-dir. Deyirəm ki, bax. Bir de işarə edeyim. Bax. Sərhəddəki meşə əraziləri onlarınki deyil. Deyir, bu kənd onun... Bu onun kəndidir. Lakin sərhəddəki meşə əraziləri onlara deyil, yox onlarınki deyil olardı. Bu variant nədir? Yanlışdır. Doğru cavabımız nə qalacaq? D variantı qalır ki, burada da deyirəm ki, bu this is our village. Bu bizim kəndimizdir, bizim kəndimizdir. Lakin sərhəddəki meşə əraziləri aren't ours, bizimki deyil. Yani bu bizim kendimizdir. Lakin sərhəddəki meşə əraziləri aren't ours, bizimki deyil. Doğru cavab deyil. Sonra geldik. 66 sual. 66'da fikir verirseniz burada haberimiz ne deyil? Cəmdir, leave. Tək de olsa ne olar? Leaves olardı. Cəmdir deyə, bax burada he leaves olardı. He leaves olardı. Bu variantları sildim. Sonra kaldı ne? I live veya they live, we live bu variantlardan biri olacak. Ve ikinci de yine bakın burada ne de village, kent, isim gelip diyor ama isim gelip diyor da benimki kent diye bilmeren gitti. Benimki kent olmaz. Bu da gitti. Şimdi bu sorry, bunlar kaldı iki tane variantımız. Ve üçüncü boşluğa dikkat edersen. Üçüncü boşlukta görmüş yine isim var mı? Yoktu. It's ne deyil? It's ne demeydi? Onun demeydi. Bayaklar bunu dediğimde it's onun demeydi. Aslı haldır. Her zaman özünden sonra ne talep edir?
isim tələb edir. Müstəqil forması yoxdur. Onda mən burada it is bura yazsam bundan sonra nə işlənərdi? İsim işlənərdi. Onda bu variantda məhz buna görə səhvdir. Doğru variant qalacaq nə variantı? D variantı. Sorry. Doğru cavabımız nə olacaq? D variantı. Və yerinə də yazıb tərcümə eləsə we biz yaşayırıq. Evelyn kənddə yaşayırıq. Far from Baku, Bakıdan deyirəm uzaq bir kənddə yaşayırıq. Our village, bizim kəndimiz, our village, bizim kəndimiz isn't big, böyük deyil. Lakin o, yəni kənd, is in a very high zone. Deyək ki, yüksək zonada yerləşir, yəni yüksək zonada yerləşir, yəni dağlıq zonada yerləşir. Gəldik 67-ci suala baxaq. 67-ci sualda burada nə işitmişim? Bicycle very speed. Və burada da doesn't yazmışam, doesn't. I doesn't olmaz, nə olar? I don't olar. We doesn't olmaz, we don't olar. Əl, o zaman bu variantlar getdi. He doesn't, she doesn't deyərəm. Onda bilirsən, ya he-di ya da she-di, problemsizdir. Və ikinci boşluğa diqqət edirəm ki, burada isim gəlir. Onunki velisped, onunki velisped, onlarınki velisped deyərəm. İndi gəldi üçüncü boşluğa diqqət edir. Üçüncü boşluq isim yoxdur deyə. Mənim yazsam, mənim yazsam bu boşluğa. Maydan sonra nə işlər, isim işlər, bunda bu variantda deyil. Qalır D variantı ilə, bir də Y variantı qalır və D variantı məna baxımından yanlışdır. Bax, bura she yazsam, she, bura götürüm, da ki, she yazıram. She doesn't like, o bəyənmir nəyi? His bicycle, onun velisipedini və adətən gets on, minir, mi, məni minir. Və artıq məna, yanlış məna gətirir ki, o bəyənmir onun velisipedini və adətən məni minir. Ya, və fikir versən, birincisi, she dediyimizə görə düşünərsə, she isə her bicycle ola bilər. Orada, yəni, orada heç sıxıntı yoxdur. Yəni. Ola bilsin, qız qardaşının velisipedini də bəyənməyə bilər. Problem ikinci, üçüncü tərəfdədir ki, üçüncü tərəfdə cümlə mənası alınır. Demişdi, yaxı sözü ondan sonra obyektdən gəlir. Amma indi bax, burada deyir ki, mənim ya, məna yanlış olur. Hər zaman elə deyil, amma hər zaman elə deyil. Adətən elə deyil. O bəyənmir onun velisipedini, burası düzdür. Və adətən məni minir, cümlə mənası olur. Amma burada minin yerinə, minin yerinə. Mine yazsa, mine. Nə deməkdir? Mənimkini. Yəni, mənim velisipedimi minir. Deyə, o bəyənmir. Burada da nə olacaq? She yox, nə yazılacaq? He yazacaq, deyə variantında yerini yazaq. O bəyənmir, his bicycle, öz velisipedini bəyənmir. Adətən minir, gets on mine, mənimkini minir. Yəni, mənim velisipedimi minir. Əslində, elə bir my bicycle yazmalıyam. Prosto yazmamışam, mine, mənimki yazmışam. Yəni, o sözlərdən sonra obyekt alan gəlmək həmişə doğru deyil, yox. Aydındır. Bəli, bəli. Gəldik növbəti, 68. 68-də burada saks corablardır. Və isim gəldi, doğru mu? Mənimki corablar demərəm, getdi, mine getdi. Sən corab olmaz, you yox, your olardı, sənin corabların olardı. Heç sən my, my ilə birinci tərəfə ancaq nə uyğun gəlir? My uyğun gəlir ki, my socks. Deyir ki, mən öz corablarımı tapmadım, lakin zərəbi tapmadı. İkinci tərəfdə də var fikir versəniz, isim yoxdur da, doğru mu? Zeya onların demək, onlarından sonra isim gələrdi, bu da getdi. Qaldı, himdən his variantı qaldı. Ha, indi burada isə him yazsam, biraz cümlə mənasız olacaq. Niyə? Him nəyi göstərir? Hər hansı bir kişini, hər hansı bir oğlanı göstərir, doğru mu? Deyir ki, mən tapdım corablarımı, lakin Jeremy tapmadı onu. Deyirəm ki, mən corablarımı tapdım, Jeremy isə onu tapmadı. Mən corab tapmışam, Jeremy isə hər hansı bir oğlanı, məsələn, əlini, bəlini kimisə tapmayıb. Cümlə şey absurd bir yerə gedir də, doğru mu? Onca burada nə olmalıdır? His yazaraq ki, mən corablarımı tapdım, lakin Jeremy özünküləri tapa bilmədi. Yəni, öz corablarını tapa bilmədi. Mən öz corabımı tapdım, lakin Jeremy öz corabını tapa bilmədi. His socks olmalıdır. Prosto ismi atmışam, müstəqil forma yazmışam, his, yəni özünküləri tapa bilmədi. Ona görə doğru cavab sizə götürəcəm. Sual var. Gəldi 69-cu suala baxaq. 69-cu suala burada baxıram ki, adres, ünvan, isim gəlir. Onda belə çıxır ki, səninki adres demərəm, onunki adres demərəm. Çünki bundan sonra isim gəlməz.
Sen adres olabilmez, senin adresin olardı. Onda bu variant da yanlıştı. Ya B'di, ya C variantlarından biridir. Ve indi ise bakıram, mesela C variantı yerine yazsam görünmeyen öğretecek. Amelia give me her adres. Bana onun adresini ver. Yani Amelia kızı, o kızdan xahiş edelim ki, bana onun adresini ver. Her hansı başka bir kızın adresini ver. Ben de vereceğim sana. Hör, onu vereceğim sana. Onu vereceğim sana. Birbirimize baş seçmek için. Absürt bir cümle oldu da yani mənasızlığı. Belki bunu B variantı yazar yerine yoxlayalım. De, Amelia ver mənə give me your adres, öz adresi ver. Mən də verəcəm sənə my, mənimkini, yəni mənim adresimi. Nə üçün? Bir-birimizə baş seçmək üçün. Doğru cavab nə? B variantı. Gəldik 70-ci suala baxaq. 70-ci sualda deyir ki, Grigory helps. Grigory kömək edir. Kimə? Qardaşlarına kömək edir. Nə üçün? Otaqları təmizləmək üçün. Ve bakıram ki zeminden sonra isim gelmez. Onlar otaqlar olmaz. Onların otağı. Sonra zeyers onların çok otaqlar diyebilmem. Bu da yanlıştı. Bu üç variantdan biridir. Yani Grigori kömeydir kardeşlerine otaqlarını temizlemekte. Ve burada da ikinci sırada homework ve ev tapşırıqlarını etmekte. Ve ikinci sırada da burada homework isim geldiği için. İsim geldiği için. Zeyers onlarınki ev tapşırığı demərəm. Him'dən sonra da isim gəlməz. Onu ona ev tapşırığı olmaz. Yine təzədən nə olar? Zeya homework. Onların ev tapşırığı. Option B sıra ki, Grigor köməkdir qardaşlarına otaqlarını təmizləməkdə və ev tapşırıqlarını etməkdə. Doğru cavabımız nə deyim? Y variantı edir. Yaxşı. Bir dəqiqə. 71-ci sual. 71-ci sualda deyir ki, please, zəhmət olmasa verin, give the facilities. Facilities avadanlıqlar gedir və ya aletlər və ya ləvazimatlar gedir mənası. De, aletləri verin, kimə? Mr. Hector'a verin. Sonra devamında deyir ki, are'dır, yəni nədir? Onlar onunkudur demək istəyir burada. Onlar onunkudur. Və baxıram burada aletlərə nə deyəcəm? Zey deyəcəm və ya işarə vəzini cəmdə verə bilərəm. Deyərəm, this, bunlar. Yəni option aletləri cəm əvəzi ilə əvəz eləməliyəm. Baxıram ki 4 5 var, 5-ində də cəm əvəzi var. İndi baxıram ki bu tərəfdə indi ikinci tərəfə baxacağam. Buraları təmizləyə. Bax bu ikinci boşluğa bayaq isim yoxdur, doğru mu? İsim yoxsa mən niyə onların yazım? Onların yazsam isim gələrdi. Bu getdi. Sonra hör onun yazsam isim gələrdi getdi. Sonra belə bir variant yazsaq mənasız bir şeydir. They are them. Onlar onlaradır. Onlar onlaradır nə üçün? Onlar onlarınkıdır deyərdim. Nə deyərdim? Theirs deyərdim. Müstəqil form olardı. Bu variant da yanlışdır. Qalır aynan C variantı. They are hers desəm, onlar onunkudur. Məna cəhətdən yanlış olacaq. Niyə yanlış olacaq? Çünki burada söhbət kimdən gedir? Cənab Hektordan yine. Cənab Hektor ne deyir? Kişidir burada. Onda mən buna they are hers yox. They are his deyərəm. Onlar onunkudur. Yəni kiminkidir? Hektorunkudur. Yəni his, onlar his facilities. Yəni onlar onun onlar onun nəyidir? Avadanlıqları və ya alətləridir. Sadəcə alətlər sözünü iki dəfə təkrar etməmək üçün müstəqil formadan istifadə etmişik. They are his demişik. Onlar onunkudur. Onunkudur. Sonra geldi 72. suala bakalım. Bir dakika. 72. sualda bir dakika. Ha. İkinci tərəfə baxın burada. Daha sonra üçüncü boşluğa baxın. Weak friends. Zayıf dostlar. İsim geldi, doğru mu? There's onlarınki zayıf dostlar demərəm. Onunki zayıf dostlar demərəm. Və ya da sən zayıf dostlar olmaz. Ne olar burada? Your, sənin zayıf dostlar olardı. Bu variant buna görə yanlışdır. B ilə D variantları qalacaq. Və burada da indi baxıram hansı variant daha öncə. B ilə D'de eynidir. Bir dənə ortalarda fərqlilik var. Məsələn burada D variantında bura hers yazsaq görə nə məna verəcək? Hers tutaq şey yazıram burada. Birinci səhifədə yazılır we, biz. Burada da yazılır his. Aha, indi bir dənə oxuyaq bunu nə olur. Deyir ki, we have never seen. Biz heç vaxt görməmişik. Onunkunun mübahisə etdiyini öz zəif dostları ilə.
Onuncunun onuncu kimdi ki? Hers onuncunun we have never seen. Biz heç baş görməmişik. Hers onuncunun mübahisə etdiyini öz zəif dostları ilə. Yəni onuncu deməyimiz üçün gərək əvvəldə onuncu dediyimiz şeydən bəhs edərdim. Yoxdur burada. O zaman bu variant olmayacaq. Nə olacaq burada? Him yazarsan bura. Deyir ki, we have never seen. Biz heç baş görməmişik. Him onun mübahisə etdiyini kim ilə? His weak friends. Öz zəif dostları ilə mübahisə etdiyini heç vaxt görməmişik. Doğru cavabımız o. Gəldik 73-cü suala baxaq. Deyir ki, Dustin xitab edir əmir cümləsi. Deyir, təmizlə. Sən öz avtomobilini özün. Burada yourself'dan da anlaya bilərsiniz ki, müraciət kimi edir? Dustin edilir. Dustin avtomobilini sən özün təmizlə. Yaxşı, burada belə deyim də avtomobil isim varsa deyə onda səninki avtomobil demərəm. Bu variant səninki avtomobil demərəm. Bu variant nədir? Yanlışdır. Sonra himdən sonra isim gəlməz. Him onu ona avtomobil deməzsən. His olmalı idi burada. Ən azı his automobile olardı. Bu variant da yanlışdır. Qaldı 3 dənə variantı. Üçü də nədir? Your yazmışıq. Sənin deməkdir. Sənin avtomobil. Yəni deyir ki, Dustin təmizlə, sən öz avtomobilini özün təmizlə. Və gəldik ikinci cümləyə. İkinci cümlə, üçüncü boşluğuna diqqət etsə, burada isim yoxdur. O zaman mən bu boşluğa may yazsam, maydan sonra gələr isim gələr. Bu variant yanlışdır. Qaldı S ilə D variantı qaldı. Və indi isə S variantı yerinə yazsaq, görün tərcüməsi necə gedir. Let his, icazə ver onunki, do etsin, his onun özünkünü. Yəni siz burada do feili nəyə əvəz edib? Clean feilinə əvəz edib. Təzdən yazın. Yəni deyir ki, icazə ver onunki təmizləsin, his özünkünü. Burada da his müstəqil forma işlətmişik. Niyə? Çünki avtomobil sözünü yəni iki dəfə təkrar etməmək üçün müstəqil forma işlətmişik. İndi yenə də təkrar tam versiyaya qaytarsa, let his, icazə ver onunki təmizləsin öz avtomobilini. Amma onunki deməzdim ki burada. Onunki kimdir ki? İcazə ver o təmizləsin. Burada let him deyərdim. İcazə ver o təmizləsin. Nəyini? Öz avtomobilini. His avtomobil olardı. Yaxşı, onda burada doğru cavab olaraq nəyi götürəcəm? D variantını götürəcəm ki, D variantında burada nə yazmışım? Her yazmışı. İcazə ver o təmizləsin. Her automobile olmalıdır əslində. Her automobile olmalıdır. O təmizləsin öz maşınını. Sadəcə maşın sözünü iki dəfə təkrar etməmək üçün müstəqil formadan istifadə etmişik. İcazə ver o təmizləsin özünkünü. Və təmizləmək fiilində iki dəfə təkrar etməmək üçün clean fiilin yerinə do yazmışıq. İcazə ver o da özünkünü neynəsin, təmizləsin anlamına gələcək dilimizdə. Doğru cavab olacaq D variantı. Yaxşı, devam edelim. Növbəti 74-cü sual baxaq. 74-cü sualda burada belə bir qaydamız olacaq. Nə ilə bağlıdır? Burada baxıram ki, isim sonra söz önü gəlir. Yəni isim daha doğrusu of var. İsim daha doğrusu of var. Belə bir şey yazsa, deyirəm ki, sizin hər ikiniz necə deyərəm bilirsə, both of you. Və yaxud onların hər biri necə deyərəm, each of them, onların hər biri. Bizim heç birimiz, none of us, bu şəkildə eşitdirir, doğru mu? Və fikir verirsəniz, bunlar hamısı nədir? None'dır, it's'dir, both'dur, nə sayılır? Əvəzli sayı, doğru mu? Yəni pronoun'dur. Pronoun'dan sonra baxıram ki, of gəldi sözündən sonra hansı hal işləndi? Hansı hal işləndi? Obyekt hal işləndi. İndi bir dənə bura qarşısında bir dənə belə bir şey yazaq. Tutaq ki, yazaq ki, my friend bərabərdir. Nəyə bərabərdir? Ya kimin yazdı? My friend bərabərdir. A friend of mine'a bərabər. Doğru mu? Məncə çoxunuzun yadındadır. My friend bərabərdir. A friend of mine. A friend of mine'in tərcüməsində gedirdi. Mənim dostum. Ya da mənim dostlarımdan biri kimi gedirdi. Yaxşı. Mənim dostum mine dedim. Bəs bizim dostumuz necə deyərəm? A friend of nə olar? Ours, bizimki olan. Necə burada mine, mənimki deyirsinizsə, burada müstəqil forma işləyirsə, ours, bizimki. Və yaxud da dost demeyeyim, deyim ki, onların evi. House of nə olacaq? Theirs, onlarınki olacaq. Yəni fikir verdinizsə, fikir verdinizsə. Burada nədən isimdən sonra of varsa, isimdən sonra of varsa, yəni burada noun yazar. Noundan sonra of varsa hansı hal işləndi? Müstəqil forma işləndi. Yaxşı mı? Nə işləndi? Müstəqil forma işləndi. Və buna ingilis dilində ad olaraq belə verirlər. Possessive
puan almaq işləndi, boza 0 puan almaq işləndi yəni. İndi burada da baxıram ki, friends mənim ismimdir. İsimdən sonra off varsa, demək ki, nə işlədirəm? Müstəqil forma işlədirəm. Amma nə işlətmərəm, nə işlətmərəm desək, yəni nə işlətmərəm? Obyekt al işlətmərəm. Məsələn, you do, them do, us do, bu nədir? Obyekt aldı. O zaman burada friends of us variantı, friends of you variantı, friends of us variantları yanlışdır. Ya onlar burada friends of ours bizimki ya da onlar mine mənimki. Yəni mənimki olanda mənim dostlarım gedəcək. Ours olanda bizim dostlarımız gedəcək. Hə, indi burada da təbii ki, mənaya baxmaq lazımdır. Burada ye variantı yazsaq, mənasız alınacaq cümləsiz. Niyə? Deyək ki, we are going to meet her. Biz onunla görüşməyə hazırlaşırıq. Onunla görüşməyə hazırlaşırıq. They are friends of mine. Onlar mənim dostlarımdır. Əvvəl deyirəm ki, mən, daha sonra biz onunla görüşməyə hazırlaşırıq. Bir dənə nəfərlə, bir dənə qız təsəvvürdür. Biz onunla görüşməyə hazırlaşırıq. Onlar mənim dostlarımdır. Onlar hardan çıxdı ki, yəni söhbət bir nəfərdən gedir. Onun üçün bu cümlənin bura nəyə çevir, mənasız olduğu üçün bu variantı mən silirəm. Doğru variant nə qalır? D variantı qalır ki, burada them deyirəm. Deyir ki, we are going to meet them. Biz onlarla görüşməyə hazırlaşırıq onlarla. Sonra davamda deyirəm ki, they, onlar, friends of ours. Bizim nəyimizdir? Dostlarımızdır. Onlar nədir? Bizim dostlarımızdır. Biz onlarla görüşməyə hazırlaşırıq. Sonra da nöqtə, onlar bizim dostlarımızdır. Doğru cavab D variantı edir. Yaxşı, gəldi növbəti. Növbəti sualda bir dənə belə bir şey deyim. Yəqin cədvəli hamı əzbər bilir. Birinci suala baxaq. 75-ci sualda birinci boşluğa diqqət edəsiniz. Sister, bacı, isim gəlir. İsim gəlibsə, demək ki, mən burada nə yazaram? Asılı hal yazaram. Nə yazmaram? Müstəqil forma yazmaram. Yəni, my mənimki deməkdir. Mənimkindən sonra nə işlənməz? Mənimki bacı olmaz. Yəni, isim işlənməz. Onda iki dənə variantımız getdi. O zaman zaten bir dənə variant qalır ki, hamısından my qalır burada. My sister deyir ki, mənim bacım has varıdır a mobile phone, mobil telefonu. Hansı ki, fərqlidir, fərqlidir. Fərqlidir. From you, səndən fərqlidir. From him, ondan fərqlidir. Yoxsa from his, onunkundan fərqlidir. Hə, daha məntiqlisi nə deyərəm? Onunkundan fərqlidir deyirəm. Deyirəm ki, bacımın mobil telefonu var. That hansı ki, fərqlidir, səndən fərqlidir. Mobil telefonla insan niyə müqayisə edin ki? Bacımın mobil telefonu var, hansı ki, fərqlidir, ondan fərqlidir. Yoxsa bacımın mobil telefonu var, hansı ki, fərqlidir, from his. His nə deməkdir? Onunku deməkdir. Onunkundan fərqlidir. Bayaq burada da his həm onun deməkdir, isimdən işlənəndə onun deməkdir. Müstəqil forması nə deməkdir? Onunku deməkdir. Yəni, onun telefonundan fərqlidir. Prosta burada telefon sözünü iki dəfə təkrar etməmək məqsədiyinə, iki dəfə yazmamaq məqsədiyinə yazmamışam. Müstəqil forma kimi işlətmişəm, his yazmışam. Onunkundan fərqlidir. Doğru cavab olacaq, sizə variantı. Gəldi 76-cı suala baxaq. 76-da ikinci tərəfdə expertise təcrübə deməkdir. Burada isim var. Yəni isim varsa səninki təcrübə olmaz, onunki təcrübə olmaz, səninki təcrübə olmaz. Qalı C və E variantları qalır və burada da birinci boşluğa diqqət eləsəniz, birinci boş isim yoxdur. Sən bura sənin yazsam, sənindən sonra nə işlənərdi? İsim işlənər. O zaman C variantı nədir? Yanlışdır. Doğru variantımız o zaman nə qalır burada? Y variantı qalır ki, can you help me? Deyirsən, mənə kömək edə bilərsən mi? I need your expertise. Mənim ehtiyacım var nəyə? Sənin təcrübə və nədir ehtiyacım var? Yaxşı, doğru cavab yə. Davam edək. Gəldi 77-ci sual. 77-ci sualda burada birinci tərəfdə shall yazılır burada. Shall hər halda hamımız bilir ki, shall I ilə vidə işlənir. Doğru mu? I və vidə. Yəni, birinci şəxsi təkif və cəmdə işlənir. O zaman he shall olmazdı, he will olardı. Bu getdi. Və yaxud da she shall olmazdı, she will olardı. Bu da getdi. İki dənə variantımız yetdi. İndi gəldi ikinci tərəfə baxıram. Burada baxıram, S-də inşa deməkdir, isim gəlib. Yəni, onda nə olmalıdır? Asılı hal olmalıdır. My ola bilər, mənim inşam, his onun. Ala bizim inşamızdır. Yəni, burada heç sıxıntı yoxdur. Gəldi nəyə? İstəyir, ən axırıncı boşluqla bir dənə baxaq. Burada boşluqda
isim yoxdur. Məsələn, bura Z yazsam, Z nədir? Onların deməkdir. Onlarından sonra nə işlənərdi? İsim işlənərdi. Onda bu variant nədir? Yanlışdır. Bunu da sildim. İndi qaldı aynən S variantı. Bir də üçüncü boşluğa da diqqət eləsək. Üçüncü boşluqda burada nəyimiz yoxdur? Mübtədəmiz yoxdur. Burada will have to write xəbərimizdir. Nəyimi seçsiydi? Mübtədəmi seçsiydi. Təsəvvürə bura her yaza bilərsən mi? Her will. Her will olar, yoxsa she will olar? Məsələn, laf elə adi cümlə yazsın da. Tutaq ki, her will have to write. Her will olar, yoxsa burada nə yazarsın? She will write yaz. She will have to write yazarsan aslında. Yani ne olur? Adlı hal olur. Her olmaz orada. Onda o variantı da neyini silək? Doğru cevap o zaman ne kalacak? A variantı kalacak ki. Anadan yerine yazıq, yoxlayaq. Ada burada birinci səhvdə olur. I, man. Burada olur ikinci səhvdə my. Üçüncü de ne olacak? You, sen. Burada da ne olacak? Yours, sizinki. İndi tərcüməsinə də baxaq buradan. Deyir ki, I shall have to write. Mən yazmalıyam my essay. Mən öz inşamı yazmalıyam. You, sən de, sən de. Yazmalısan, yours, özünkünü yazmalısın. Yəni, öz inşamı yazmalısın. Doğru cevap A variantı. Yaxşı, ümumiyyətlə izah edəndə, nəsə başa düşməyəndə soruşun. Gəldi 78-ci suala. 78-ci sualda, belə deyim də, bir dənə burada qrammatik cəhətdən çıxacağımız variant AV olacaq ki, AV nədir? Bizim deməkdir. Burada yəni asılı halda da herhalde bunu bilir de bizimdir. Asılı halda özündən sonra nə tələb edir? İsim tələb edir. O zaman isim gəlmək üçün bu variant ne edirəm? Silirəm, yanlışdır. Qaldı digər variantlar. Digər variantlarda isə mənaya baxmaq lazım. Misal üçün birincinin yerində yazıb yoxlasan, They onlar, wrote yazdılar, us bize yazdılar, ne mesaj yazdılar. Dəvət etmək üçün his onunkunu. Onunkunu oyuna dəvət etmək üçün bizə mesaj yazdılar. Aha, dururam burada. Onunki kimdir ki? Yəni burada his müstəqil forma kimi işlənibsə, nədir mənası? Onunki deməkdir. Onunki kimdir ki? Onda bu variant yanlışdır. Və yaxud da o yazdı ona məktub, onunkunu futbola dəvət, oyuna dəvət etmək üçün. Onunki kimdir? Yine burada yine his yazsa, o ona məktub, mesaj yazdı, onunkunu oyuna dəvət etmək üçün. Onunki kimdir ki? Ama doğru cevap biz ne olacak? Y variantı olacak ki, biz, yani de biz yazdı, ne yazdı, kime yazdı, him ona yazdı, ne yazdı, mesaj yazdı, ne için? Him, inviting him, onu oyuna dəvət etmək üçün mesaj yazdı. Biz ona mesaj yazdı. Ne için yazdı? Inviting him to the match. Onu oyuna dəvət etmək üçün. Doğru cevap olacak Y variantı. Gəldi 79-cu suala baxa. 79'da burada iki tane fail var. Mürəkkəb tamamlıq qaydasıydı. Var. Arada hansı hal işlənirdi? Obyekt hal. Ya da belə de düşünə bilərsiniz. Burada xəbər gəlir. Xəbərdən sonra hansı cümlə özü gəlməlidir? Tamamlıq. Tamamlıq yerində hansı hal işlətməliyəm? Obyekt hal işlətməli. Onda they olmaz. Burada nə olardı? Them olardı. Yanlışdı. Sonra his 12 deməkdi. His olmazdı. Nə olardı? Him olardı. Ama kalan variantlar olabilir mi? Olar. De ki, menedcer icazı verəcək bizə və ya da menedcer icazı verəcək onlara ya da menedcer mənə icazı verəcək mi? Yəni, üçü də nədir? Addı haldır. Üçü də, sonra, üçü də nədir? Obyekt haldır. Yəni, obyekt hal işlənməliydi. Doğru cavab 2, 3, 5. Növbəti. 80-ci sual var. 80-ci sualda da burada mürəkkəb tamamlığına bağlı bir sualdır. Yine C'den sonra ne işlenir? Ya sade ya da aynı ne işlenir? Mesler işlenir. İki fiil arasında yine ne işlenir? Obyekt al. Bak him olar, her olar, him olar, zem olar. Ama he yazmalarında yani he adlı halde müptada yerinde işlenir. Mesela I burada adlı halde müptada yerinde işlenir. Aynı kadar he de müptada yerinde işlenir. Yani fiilden sonra işlenmezdi. Yani tamamlık yerde işlenmez. Qalan variantlara gəldikdə isə heç nə. Him, hers, him. Yəni ikinci tərəflərdə də sıxıntı yoxdur. Elə doğru cavabımız 1, 3, 4 eləyir. Doğru cavab G variantıdır. Və birini tərcümə eləsək nə məna verir? Ki, I have seen, mən görmüşəm onun painting, rəsim çəkdiyini, onun boyadığını görmüşəm. Nəyi boyadığını? Her house, öz evini boyadığını görmüşəm. Ya da de, I have seen, mən görmüşəm onun
boyadığını, neyi, his house özevini boyadığını ya da mən görmüşəm onların ne etdiyini, boyadığını, neyi, that house, o evi boyadıqlarını görmüşəm. Doğruca 1, 3, 4. Yəni hər Yəni, bəs himin mənası onu ona da axı. Bəs onu necə öyrətərdin? Onu onadır, ya ama dilimize yani elənsi tərcümə edəcək. Çünkü sadece burada ingilizce sadece bu struktur olarak yanaşmalısın işe. Yani struktur olarak yanaşanda burada I müptadəmdir, have seen xəbərimdir. Xəbərdən sonra tamamlıq gəlir. Ve tamamlığımız da yani tamamlıq yerinde de biz hansı alışta bir obyekt alıştadırıq. Yani tamamlı yerde de obyekt alıştırmalıdır. Onu ona olsa bile bazen dilimize tercüme edildiğinde farklı tercümeler de alınabilir. Bildim benim çok sağ ol. Yani her zaman struktur olarak yanaşmışım. Burada indi geldi növbəti suala baxaq. Whose designs are? Derim ki, kimin dizaynlarıdır? Ve baxıram dizaynlar cəm, xəbər cəmdirsə, demek ki, ben buraya yazacağım ifadə de cəm olmalıdır. Yani this təkdir, onda is olardı. That təkdir, onda is olardı. Are olduğu için. Üç tane variant, yani those, onlar, they, onlar. Yani bu üç tane variantdan biri olacak. İndi gəldik ikinci tərəfə. İkinci tərəfdə de yine baksanız ki, burada xəbər are yazmışam, are yazmışam. Onda this is olardı. İşarə vəzi this is olardı. Veya da that is olardı. Yine işarə vəzikləri təkdirsə burada ne olardı? Is olardı. Onda cəm hansı variant olur? Y variant verir ki. Deyir ki, whose designs are they? Onlar kimin dizaynlarıdır? Sonra da onda derim ki, they, onlar, ne deyir? Are the new editors? Onlar yeni editorundur, yeni redaktorun dizaynlarıdır. Doğru cevabı ne? Y variant. Geldi hashtag ikinci suala baxalım. Hashtag ikinci sualda burada baxın. Vocabulary, lügət isim gəlib. Demek ki, isim gəldiyi üçün sən neyin etsin? Müstəqil formuları siləcəksən. Theirs onlarınki olmaz. Onlarınki lügət olmaz. Veya da hers onunki lügət olmaz. Yani biz müstəqil formulardan sonra isim yazmırıq. Bunları sildim. Qalan variantlar ola bilər. İndi ikinci tərəfə də baxsan. İkinci tərəfdə isim var mı? Yoxdur isim. Hə, isim yoksa onda ben burada C variantı A bizim yazsam bizimden sonra ne işlenirdi? Aslı halda da isim işlenirdi. Sonra her onun yazsam onundan sonra yine ne işlenir? İsim işlenirdi. Doğru cevap ne kalır? Onda E variantı kalır. Şimdi his vocabulary onun lügəti ve onun lügəti is much larger than daha genişdir. Neden? Than ours bizimkindən daha genişdir. Yani bizim lügətimizdən daha genişdir. Yani orada vokabülleri lügət yani söz ehtiyatı kimi nəzərdə tutur. Deyir ki, onun söz ehtiyatı daha genişdir. Than ours bizimkindən, yani bizim söz ehtiyatımızdan. Dayartı durup our vokabülleri yazmamışım. Bir de sadece ours yazmışım müstəqil formanı. Yaxşı, gəldi. Hashtag 3-cü suala bax. Hashtag 3-cü sualda burada fikir verirsiniz. Looks yazmışlar. Sonunda S var. Feyin sonunda S var. Ve bu hansı halda mümkün olurdu? Üçüncü şəxsin təkində mümkün olur, doğru mu? We look olardı, you look olardı, they look olardı. Heçsin bu variantlar deyil. Ama he veya da she looks deyə bilərəm mi? She looks veya da he looks. Yani çünkü müptadəm tək olanda xəbər də nədən işlənir? Təkdə işlənir. Yani biz feilin sonuna s ancaq üçüncü şəxsin təkində he, she, it-də artıra bilərik. İndi gəldi ikinci tərəfə baxsa, ikinci tərəfdə de burada ərazilər, yes ərazilər deməkdir. Ərazilər necə isim? Cəmsindir. Cəmsim sonunda işarə vəzində cəmdə işlənməli, yəni that olmazdı, those işlənirdi. Doğru variant nə variantı qalır? D variantı qalır. She looks, o looks for axtarır deməkdir. O axtarır, yeni ev axtarır. In this areas, bu ərazilərdə yeni ev axtarır. Doğru cavab D. Geldi #4'e. Sual olan da verin ha. #4'ün son. Yazıp ki burada manager ve onun tecrübesi surprise tecrübelendirdi. All of the employees bütün işçileri neyine de tecrübelendirdi. Diyelim manager ve onun tecrübesi. Yaş manager da kişidir. Onun nece diyelim? His diyelim. Kadın olsaydı ne diyelim? Her diyelim. İndi baxıram burada hansı var? His var. Manager ve onun təcrübəsi. Burada expertise neydi? İsim gedir. O zaman doğru cavabımız B variantı. Manager ve onun təcrübəsi neynədir? Hər kəsi, daha sonra işçilərin hamısını neynədir? Təcrübələndirdi.
Yaxşı, gəldik 85-ci suala baxaq. Deyək ki, 85-ci suala baxaq. We all, biz hamımız proud of, fəxr edirik. Hər iki əskərlə fəxr edirik. Və onların nəyinə fəxr edirik? Cəsarəti ilə fəxr edirik. Yəni, hər iki əskərlə və onların iki nəfərdə they are bravery olacaq. Onların nəyinə fəxr edirik? They are bravery, cəsurluğu ilə, mərdliyi ilə fəxr edirik. Doğru cavabımızda C variantı. Sonra gəldik 86-cı suala baxaq. 86-cı sualda deyir ki, film, hansı film? Açıqlayam burada filmi. You have watched, sənin izlədiyin film nə idi? Is very interesting, çox maraqlı idi. Maraqlıdır daha doğrusu. I also want, mən də istəyirəm baxmaq. Nəyə? Ona baxmaq istəyirəm. Aha. Ona baxmaq istəyirəm, nə deyəcəm? İt deyəcəm. Çünki niyə? Tamamlıq yerində nə deyir? Nə işlənirdi? Yenə it işlənirdi. Onu ona, ona baxmaq istəyirəm, it ola. Ümumiyyətlə belə deyim, deyə də itə gəlmişkən, söhbət elə orada düşmüşkən onu deyək. İt həm adlı xaldır, həm adlı xaldır. O deməkdir, mübtada yerində işlənir. Həm obyekt aldı, onu ona deməkdir, tamamlıq yerində işlənir. Yəni baxıram ki, həm adlı xalı, həm də obyekt alı nədir? Eynidir. Bir də var, its var, nə deməkdir? Onun deməkdir, aslı haldır, aslı haldır. Və hər zaman belə çıxır ki, özündən sonra nə tələb edir? Özündən sonra isim tələb edir. Özündən sonra hər zaman isim tələb edir. Amma itsin müstəqil forması olmadığı üçün, yəni itsi tək başına işlədə bilməzsiniz. Bax, its heç vaxt tək başına işləmir. İtsi görsə, demək ki, özündən sonra nə yazdım? İsim yazdım, qutardı, getdi. İndi burada da bunu bağlayayım. Bir dəqiqə, təmiz. Və burada da baxış edək film. Deyək, sənin izlədiyin film çox maraqlı idi. Mən də ona baxmaq istəyirəm. I want, I also want to see it olacaq. Mən də ona baxmaq istəyirəm. I want to see it olacaq. Doğru cavab nədir? Y variantı. Hə, indi gəldi burada it apostrofes söhbətinə gəldik deyisə. It apostrofes, it apostrofes. Ya it is deməkdir, ya it is, ya da nə deməkdir? It has deməkdir. Yəni, ya it is, ya da it has-in nədir? Qısa formasıdır. Amma it's isə onun deməkdir, onun deməkdir. Özündən sonra hər zaman nə tələb edir? İsim tələb edir. Yəni, buradakı it's onun deməkdir, onun deməkdir. Hər zaman özündən sonra nə tələb edir? İsim tələb edir. Amma it apostrofes, ya... It is deməkdir, it is. Odur, ya da it has, onun varıdır. Yəni, bunun qısa formasıdır, yaxşı mı? Devam edəm. Gəldi 87-ci suala. 87-ci sualda maralı bir sualdır. Topluda da buna yoxun suallar var. Birincisi, apostrofes varsa, baxın, apostrofes varsa və ya s apostrof varsa və ya of varsa... Of varsa, hər zaman yadda saxlayın, siz miqdar göstəricisi bu apostrof s-ə qədər və ya of-a qədər nə isim varsa ona aid olur. Yəni, belə çıxır ki, mən burada yazacağım işarə əvəzliyi apostrof s-ə qədər olan ismə nədir? Aid olmalıdır. Hə, indi bunu buna tətbiq eləməliyik. Aha, birincisi. Onda belə çıxır ki, biz apostrof s-ə qədər və yaxud da S apostrofa qədər baxırıqsa, baxsaq bura, baxıram burada professorlar, yəni professorlar necə isim, cəm isimdir. Onda burada yazacağım işarə vəziyyədə nədə olmalıdır? Cəmdə işlənməlidir. Yəni burada yazacağımız işarə vəziyyə və miqdar göstərisə gəlib nəzəriyyə sözünə aid ola bilməz. Nə aid olmalıdır? Professorlar sözünə aid olmalıdır. Yaxşı gəlin, onda belə çıxı professor cəmsə işarə və cəmdə olmalıdır. Onda A variantı getdi. S variantı getdi, yəni this və that təkliyi göstəricidir. O zaman bunları sildim. Qaldı indi 3 dənə variantımız. İndi bu 3 dənə variantdan bu professorlarda deyərəm, those o professorlarda deyə bilərəm. Yəni, hər ikisi mümkündür. Fərz eləməz, tutaq ki, yerinə yazıram burada. Hətta kopyalayaq, oraya yazıram. Tutaq ki, yazıram ki, bu professorlar. Tutaq ki, gətdim, yazdım bura bu professorlar. Görək, nə olacaq? Deyirəm, bu professorların nəzəriyyəsi. Obşi bizim, belə deyək də, obşi bizim mübtadəmiz bəsinə gedəcək. Bax, belə gedəcək. Bu professorların nəzəriyyəsi, obşi mənim nəyim gedəcək? Mübtadəm gedəcək.
ya da o professorların nəzəriyyəsi fərq etməz. Nəyim gedəcək? Option miqdarı deməyəcək. Və ikinci tərəfdə want axırda sual işarəsi var. Bu bilirsiniz nə deyim? Tap question. Yəni vergül sual işarəsi olanda nə yaradırdı? Tap question yaradırdı. Və tap question-da da mübtədənin nəyi yazmalısınız? Əvəzi qarşılığını nədə yazmalısınız? Və indi burada deyir ki, bu professorların nəzəriyyəsi təsdiqlənəcək. Want nəsə deməli, elə deyilmiş şəkildə ifadə etmək istəyirik. Və burada da mübtədənin əvəzi qarşılığının altından xətt çəkib desəm ki, əvəzi qarşılığını tapın. Sual verilir ki, bu professorların nəzəriyyəsi nə nəzəriyyə? Və hər zaman əsas isim nə idi? Yerikdən sonra gələn isim bitdər. Bu professorların nəzəriyyəsi nə nəzəriyyə? Nəzəriyyə tək olsa onu nə ilə əvəz edirəm? It ilə əvəz edirəm. Nə deyəcəm? Onda want it. Elə deyilmi? Yəni want it. Və bu professorların nəzəriyyəsi təsdiqlənəcək. Want it. Elə deyilmi? Və yaxud deyim, də tam anlamaq üçün belə bir şey yazın. Tutaq ki, yazın my theory, mənim nəzəriyyəm. So, əvəzi qarşı nə olacaq? Nə o it olacaq? Mənim olmasın, tutaq ki, deyirəm, John'un nəzəriyyəsi. Sual versin, nə nəzəriyyə, John'un nəzəriyyəsi, nə nəzəriyyə? Yenə əvəzi qarşı nə olacaq? It olacaq. Yenə burada da bu professorların nəzəriyyəsi deyirəmsə, nə o, əvəzi qarşı nə olacaq? It olacaq. O zaman nə hansı variantı götürəcəm mən? Y variantı götürəcəm. Və artıq Z demərəm. Və yaxud da burada it bayaqlar dedim ki, it-dən sonra hər zaman nə işlənməlidir? İsim işlənməlidir. İsim işlənməlidir. Bir dəqiqə. Hədi, yarış aldı birləşmələrdə ikinci tərəfinə uyğunlaşırdı. Yəni burada nəyə baxsan? Nəzəriyyə baxsan. Nəzəriyyə görə götürürsən. Bu professorlar nəzəriyyə. Adaxı mənim. Bəli, bir də deyə. Y variantı götürürüz. Axı, burada ikinci tərəf tək isimdə axı. İşarə vəziyinə görə deyirsən, ha? Aha. Yox, işarə vəziyi apostrofa qədər baxmalısan. İşarə vəziyi apostrofa qədər aid olur. Yəni, apostrofa qədər miqdar göstərisə həmin ismə aid olur. Bayaqlar bunu qeyd elədikdə yazırsınız ki, S apostrof S və yaxud da S apostrof of varsa, sən bura qədər baxmalısan. Məsələn, burada hər hansı bir miqdar göstəricimiz var. Bu apostrof S-ə qədər olan ismə aid olur. Yəni, da bundan sonraki ismə aid ola bilməz. Və bir dənə bura bax. Məsələn, deyirəm ki, bu oğlanın tutaq ki, cavabı. Bu şəkildə yazmırıq. This boy's answers. Necə deyərsən bu oğlanların cavabı? Bu oğlanların cavabı necə deyərsən? Artıq işarə əvəzi məcbursan da cəmlə. This boy's answer. Yəni, fikir verdinizsə, yəni buradakı işarə əvəzi nə aid oldu? Apostrofa qədər olan ismə aid oldu. Yəni, apostrofa qədər isim necə desə, işarə əvəzi də onlar uzlaşdı. Yəni, bu oğlanın cavabı və ya bu oğlanın... Təkcə işarə əvəzi ilə nə aid? Yox, fərq eləməz, ümumiyyətlə hər şey aiddir. Məsələn, yaza-yaza, yəni, məsələn, tutaq ki, deyirəm ki, burada many, tutaq ki, boys advice, çoxlu oğlanların məsləhəti, tutaq ki, many yazmışam burada. Tələbə düşünməməlidir ki, burada many yazmışam, advice aiddir. Yox, many burada nə aiddir? Boys aiddir, oğlanlara aiddir. Yəni, apostrofa qədər baxmaq lazımdır hər zaman. Yəni, miqdar göstərisi, yəni burada işarə əvəzi də ola bilər, artikl də ola bilər və ya başqa bir əvəzlik də ola bilər. Hər zaman nə aiddir? Apostrofa qədər baxmalıdır. Yəni, apostrofa qədər, yəni ofa qədər, ən azı ofa qədər, apostrofa qədər baxmaq lazımdır. Aydın deyilsin. Aydın da məlum, çox sağ olun. Gəldi 88-ci suala. 88-ci suala da eyni bir şeydir. Yazıb ki, burada kişinin layihələri. Və burada baxırın ki, nəyə baxacaq? Apostrofa qədər baxacaq. Burada neçədən kişi var? Bir dənə kişi var, düzdürmü? Onda işarə vəziyyə olsa tək olacaq. Cəmləri silərəm. Onda B variantı getdi, D variantı getdi. Qaldı indi bu kişi ya da o kişi deyəcəm. Fərq eləməz. İndi tutaq ki, deyirəm ki, this. Bu kişinin nəyi?
layihələri. Bunu da kopyala yuxarı yazaq. Hətta taşı kopyala yuxarı. Bu kişinin layihələri. Olsun belə. Bu kişinin layihələri kömək etdi. Kömək oldu nəyə? Ətraf mühitə kömək oldu. Və obşi müftadəmiz zaman nə gedir? Bu kişinin layihələri, obşi bizim nəyimiz gedir? Müftadəmiz gedir. Və amma əsas isim nədir? Kişi, yəni yerlikdən sonra gələn isimdir. Bu kişinin layihələri, sual versən, nə layihələr? Yəni layihələr kömək oldu. Və indi burada əvəzli qarşılığı nə olacaq? Layihələr cəm olduğu üçün nə verəcəm əvəzli qarşılığı? Aşağıda they verəcəm. Deyəcəm nə? Didn't they. Elə deyilmi? Onda birinci tərəfə this, ikinci tərəfə isə they yazam. This olmasın, that olsun. Doğru cavab burada 7 ya. Yəni hökman deyil, yəni bu kişi deyim. Bu kişi deməmişəm, that demişəm. O kişinin layihəsi olub, fərq eləməz. Əsas odur mahiyyəti anlayın. Yəni deyil, o kişinin layihələri kömək oldu ətraf mühitdə, didn't say elə deyilmi? Doğru cavab Y variantı. Aydın yoxsa? Müəllim, burada niyə zəm ola bilməz ki, müəllim? Çünki adlı hal lazımdır. Müftadənin əvəzi qarşılığı deyirsinizsə, müftadə müftadənin nə ilə əvəz edildi? Yəni müftadə yerdə hansı əvəzi işlənirdi? Şəxs əvəzi işlərinin hansı halı adlı halı işlənirdi? Şəxs əvəzinin adlı halı işlənmərdi. Başa düşdüm. Yaxşı. Gəldi növbətin. 89-cu suala baxaq. 89-cu sualda yazıb ki, 1790-cı il idi. Zaman vaxtından hansı zamandır? Keçmiş zamandır. Və burada days, günlər yazmışıq. Və baxıram ki, günlər necə isimdir? Cəm isimdir, doğru mu? Onda tək işarə əvəzliklərin sildim. Bir dənə elə A variant gedir. İndi 1790-cı ildə deyirəmsə, bu günlərdə deyirəm, yoxsa o günlərdə? Təbii ki, o günlərdə deyirəm. Onda bu olanları silirəm. Hansı variantlar qaldı o günlərdə? Sorry. Ya B ya da C variantı qalır ki, o günlərdə. Və burada da baxıram ki, city isim gəlib. 10-cu şəhər deyə bilərəm mi? Hers. 10-cu şəhər deyə bilərəm mi? Yox. Nə variantı qalacaq o zaman? Y variantı, C variantı qalacaq ki, Z. Deyir ki, 1790-cı il idi. Təxminən 10 dənə ətir satan var idi. In the city, onların şəhərində nə zaman in those days, o günlərdə. In the city, in those days, onların şəhərində nə zaman in those days, o günlərdə. Növbəti baxaq, 90-a baxaq. Bir dənə bunu təmizləyim. 90-cı sualda bir dənə burada isimimiz nədir baxaq. Charming, yəni cazibədar. Lady burada qadın. İsmimiz nədir? Qadındır. Və qadın baxıram ki, təkdirsə, o zaman cəm işarə əvəzi sildim. Dost variantı 7. Və yaxud da səninki qadın deyə bilərəmmi? Səninki qadın. Olmaz, bu variant deyildi. Qaldım 3 dənə variantımız. Və burada bir dənə xırda bir dənə detay var. Nədir? Over deyə ilə bağlıdır ki, over deyə orada deməkdir. Harada demək? Orada deməkdir. Orada deyirəmsə, orada deyirəmsə. Onda bu, oradakı bu qadın deməzsiniz. Nə deyərsiniz? Oradakı o qadın deyərsiniz. Yəni, over deyə orada deməkdir. Oradakı bu qadın olmaz. Oradakı o qadın olar. Ona görə A variantı nədir? Yanlışdır. B ilə C variantı qalır. Və burada da satdan sonra gəl sayılan tək isimsə onun nəyi olardı? Artikl olardı. Such a charming lady olardı. Belə füsünkar qadın deyərdim. Yəni, artikl olardı. Yoxdur deyə nə variantı götürürəm? B variantı that. Deyir ki, siz tanıyırsınız mı? That charming lady over deyə deyir. Oradakı o füsünkar qadını tanıyırsınız mı? Doğru cavab B. Yaxşı, devam edək. Gəldi 91-ə sual baxaq. 91-ci sualda, baxıram burada isimimiz nədir? Culture, mədəniyyət. On nə gedir burada? Şəxsi sifət gedir. Deyir ki, şəxsi mədəniyyəti. Və indi belə deyim də, 10-cu mədəniyyət demərəm. Bu variant getdi. Him, onu, ona mədəniyyət demərəm. His olardı da, isim gəlsə, his culture deyərdim, onun mədəniyyəti deyərdim. O, şimdi ya hördü ya da hizdi. Amma burada Caroline
Qadındır, düzdür mü? Deyir, Caroline bəyənir, nəyi bəyənir? Nəyi bəyənir? Öz mədəniyyətini. Onda her deyərəm. Amma öz şəxsi mədəniyyəti deyir. Yəni, onun deməyəcək. Yəni, söhbət onun şeydən gedir. Qadından gedir. Həmsində ya da belə düşünə bilərsiniz ki, bu üçüncü də yox, sonra ikinci boşluq var. İkinci boşluq. Axırda hi yazmazsınız ki, axırda niyə hi yazasınız, adlı xal yazasınız. Ona görə də yanlışdır. Qaldı yəni A ilə nə variantı, Y variantı. Axırda yenə hör yazsa, onun yazsa, bundan sonra gəlir isim gələrdi. Amma isim yoxdur. İndi burada baxın nə deyirdi. Caroline bəyənir. Nəyi bəyənir? Her own culture. Öz şəxsi mədəniyyətini bəyənir. Lakin dostu Maria bəyənmir. Onu yoxsa onunkünü, yəni onu yoxsa özünkünü bəyənmir. Özünkünü bəyənmir deyəcəyim. Yəni her yox, hers olmalıdır burada. Özünkünü bəyənmir. Caroline öz şəxsi mədəniyyətini bəyənir, lakin dostu Maria özünkünü bəyənmir. Yəni öz mədəniyyətini nə inanmır? Bəyənmir. Yəni əslində burada her culture yazmalıyam təzdən. Yəni onun mədəniyyəti her culture yazma. Prosta iki dəfə ismi təkrar etməmək məqsədi ilə yazmamışıq, nə işlətmişik? Müstəqil forma işlətmişik. Gəldik 92-yə baxaq. Aha, tamam. Yaxşı, yəni 92-ci sualda baxıram ki, burada yaz, nə birinci boşluqda, nə ikinci boşluqda isim yoxdur. Nə birində, nə də ikidə isim yoxdur. O zaman ikisi də nə olacaq? Müstəqil forma olacaq. Sənin yazsam isim gələrdi, onların yazsam isim gələrdi, sənin yazsam isim gələrdi və yaxud da sənin yazsam yenə isim gələrdi. Doğru cavab nə variant qalacaq? B variant qalacaq ki, I don't remember exactly, dəqiqliyinə xatırlamıram, bilmirəm. Which seat, hansı yer is yours, sizinkidir? And which is hers, hansı onunkidir? Please, zəhmət olsa check it again. Bunu yenidən yoxlayın. Gəldik 93-cü suala baxaq. 93-cü sualda birincisi, burada let faildi. Faildən sonra tamamlıq gəldi. Tamamlıq yerində də biz nə işlədərik? Obyekt al işlədərik. Tamamlıq yerində nə işləyəcəm? Obyekt al. Yəni burada she olmaz, nə olardı? Her olardı. They olmaz, nə olardı? Burada them olardı. Bu variantlar nədir? Yanlışdır. Və qaldı 3 dənə variantımız. Burada da indi bir dənə aşağıda elə özüm yazım, göstərməyi məqsədim. Baxın, tutaq ki, deyirəm ki, let him, C variantı səhv ona görə demək istəyirəm. Who, tutaq ki, deyirəm ki, believe me. İndi bura baxın. İcazə verin ona, icazə verin ona. Who, kim ki inanır mənə, kim ki inanır mənə. Disbelief inanmır. Tutaq, laf olsun disbelief. İnanmır mənə. İndi fikir versən, icazə verin o, ona, kim ki mənə inanmır. Burada hi üçüncü şəxsin təkildir, doğru mu? Təkildir, onda feylin sonunda burada nə artırardıq? S artırardıq. Nə deyərdim? Who disbelieve you, who disbelieves olardı. Niyə? Çünki hi üçüncü şəxsin təkildir və üçüncü şəxs təkildir olduğu üçün feylin sonunda artırardım, S artırardım. Onda mən belə çıxır ki, bura him variantını da yaza bilməyəcəm, onda C variantı da yanlışdır. Onda qalır nə variantı? B ilə D variantı. Bura nə yazmalıyam? Cəm bir şey yazmalıyam ki, çünki xəbər burada nədir? Cəmdə işləm. Onda bura yazıram, let those, icazə ver onlara. Hə, icazə ver onlara. Who, kimlər ki, disbelieve me, inanmırlar mənə. Neysinlər, leave, tərk eləsinlər. Burada da qrup yazmışıq. 10-12 qrup deyə bilmərəm. Hörstdən sonra təzən isim gəlməz. Nə deyəcəm? Bunda B variantı deyəcəm, this group. Eynəsinə, tərk eləsinə, this group, bu qrupun eynəsinə, tərk eləsinə. Doğru cavab olur B. Yaxşı, sual varsa verin. Gəldi yine 94-cü sualı baxaq. 94-cü sualda birincidə isim gəlib, information, məlumat. Və məlumat necə isimdir? Sayılma isimdir. O zaman qarşısında da işarə vəzini də işlənərdir, təkdə işlənərdir, cəm işarəsi işlənə bilməz. Onda bu iki variant səhvdir. Və indi gəldik ikinci tərəfə. İkinci tərəfdə də tell they yox, tell them olardı. Çünki obyekt işlənməli fiildən sonra. Və yenə it is-dən də sonra hər zaman demiş ki, nə işlənməli? İsim işlənməli. It's nə idi? Aslı hal idi, onun deməkdir. Özündən sonra hər zaman nə tələb edir? İsim tələb edirdi.
Yaxşı. İstidən sonra burada isim olardı, amma isim yoxdur. O zaman doğru cavab nə qalır? C variantı qalır ki. C-də deyir ki, I am giving you, mən sənə verirəm this information, bu məlumatı verirəm, bu məlumatı verirəm. But you don't have to tell, sən deməməlisən nəyi, onu, it, to anyone, kimsəyə deməməlisən. Doğru cavab isim. Gəldik 95-ci sual daha. 95-ci sualda birincidə uyğunlu sualdır. Dost işarə vəzimiz nədir? Cəmdə işlənir. O zaman cəm bir şey axtarmalıyam burada. Hə, həmçin burada üçüncüdə də cəm işarə vəzi. Hərəsində birini uyğunlaşdıracağıma görə birinci başlayıram belə. C variantından başlamam daha məqbul olar ki, burada yazmışım over deyə. Over deyə nə deməkdir? Orada deməkdir. Onda orada deyirəmsə doğru cavab nə ola bilər? Burada dost. Oradakı those people, o insanlar. Və birinci tərəfdə də baxımda birinci A variantına da nəyə uyğun gələcək? Üçüncü uyğun gələcək ki, deyir ki, siz məni qorumalısınız heyvanlardan. Hansı heyvanlardan? This animals, bu heyvanlardan qorumalısınız. Üçə də nə uyğun gələcək? A uyğun gələcək. Təbii ki, ikinci də məlum məsələ, işarə vəzi təkcə tək burada isim hansı variantda var? B variantda var ki, this seat, bu yer boşdur, yəni bir müddətdir ki, boşdur. Doğru cavab, yəni 2-yə də B uyğun gələcək. Yəni 1-ə C, 2-yə A, 3-ə də, daha doğrusu 1-ə C, 2-yə B, 3-ə də A variant olacaq. Gəldi 96-cı sualı. 96-da deyir ki, Bakı və onun gözəlliyi, Bakı və onun gözəlliyi. Tutaq ki, mənim deyəndə nə işlə dedi ki, my deyildi, my, sənin your idi, kişi də onun deyirəm, his idi, qadın da her idi. Bəs cansızlarda onun nə idi? It's idi. It's nə idi? Onun deməkdir. Deyirəm, Bakı və onun gözəlliyi, hə, onda nə demərəm burada? Deməliyəm, it's deməliyəm. It's beauty. Bakı və onun gözəlliyi, it's beauty, Baku and it's beauty, Bakı və onun gözəlliyi, admire, heyran edir, kimi heyran edir, everyone, hər kəsi, who visit it, ona baş çəkən hər kəsi neyir? Mənim itsizdən sonra isim gəlməli deyildi. Gəlib də burada, birinci nədir isimdən? Gözəllik, sifat kimi getirdi, amma yönlüyündən sonra da dedir. Sifat belə yazılır, beautiful. Beautiful sifətdir, beauty gözəllik isimdir. Beautiful sifətdir, beauty amma gözəllik isimdir. Hə, indi gəlir 97-ci suala baxaq. 97-də deyir ki, this market, bu market məşhurdur. Nəyinə görə? Öz sərfəli qiymətinə görə məşhurdur. Qiymətləri laf olsun. Öz sərfəli qiymətinə və ya qiymətlərinə görə məşhurdur. Onda burada söhbət marketdən gedir də. Market, nə deyəcəm? It's reasonable price deyəcəm. Market öz sərfəli qiymətinə görə nədir? Məşhurdur. Çünki cansızlarda nə işləyəcəm? İç işlətməliyəm. Gəldim 98-ci sual baxa. This palace, bu saray məşhurdur. Nəyinə görə məşhurdur? Öz xarakteri və teksturasına görə nədir? Məşhurdur. İndi bu saray da cansız oldu. Onun xarakteri, onun teksturası deyirəmsə nə olacaq? İts olacaq. Çünki cansızlarda onun Mən bir söz deyə bilərəm. Necə olacaq ki, məsələn, orada it apostrofesi olsun? İt apostrofesi deyəcək. Əgər cümlə əvvəlində olsa, verə bilərsən. Cümlə əvvəlində. İt apostrofesi burada itiz ya da itəz deməkdir. Burada indi itiz, itəz yazsan cümlə mənasız olacaq. Məsələn, bunu yazıram yerinə tutaşılaq elə deyirəm. This palace is famous for... Famous for... Tutaşı, it is... Karakter and... Her şey deyir, teksturu deyir. Əndi burada bir baxın, bir var deyəsən ki, bu saray məşhurdur. O xarakterdir və teksturadır. Yəni cümlə belə yazsam, itapastrofisiyacını yazsam, cümlə mənası o deyir ki, bu saray məşhurdur, o xarakterdir və teksturadır. Niyə it is deyim ki? Nə var elə, birbaşa elə it deyərəm. It nə deməkdir? Onun deməkdir. Ya da öz deyəcəksən. Deyək, bu saray məşhurdur, öz xarakteri və teksturası ilə nədir məşhurdur? Yəni, it is-i indi tələsini indi növbəti suallarda görəcəksin. Cümlə əvvəlində zatda işləyəcəyik. Gəldik 99-cu suala elə məhz
burada başlayacak apostrof esna bağlı testler. Deyik, Andorra deyik, qədim bir ölkədir. Is an old country deyik, qədim bir ölkədir. Və sonra da anda deyik ki, o adlanır Andorra'nın krallıqlar vadisi adlanır. Deyim, bax bura. İngiliz dilində belə deyim də call nə deməkdir? Çağırmaq və zəng etmək deməkdir. Bunun məhsul növdə yazsam, it is called desəm, bu nə olur? Bu çağırılır. Amma çağırılırsa, yəni nə olur? Adlanır da, necə çağırılır? Bu adlanır. İngiliz dilində it is called məhsul növdür bu. Həmçində nə mənaya gəlir? Adlanır mənasına gəlir. Yəni it is called. Deyə, bu adlanır, nə adlanır? Dırnaq içində nə krallıq adlanır və s. Sonra davamda deyir ki, onun paytaxtı, burada isim var, capital, paytaxt isim gəlib, onun paytaxtı Avropadakı ən hündür paytaxt şəhəridir. İndi burada isim gəlirdi, yəni nədən sonra isim gəlirdi? It-dən sonra, yəni bitki olandan sonra, onun paytaxtı. Yəni canslılarda onun nə idi? It's, onun paytaxtı. It's capital, is the highest capital city in Europe olacaq. Birinci tərəfdə isə amma it is olacaq, it is called. Məhsul növü xatırlayırsınız da, yəni to be the verbs, o adlanır. O adlanır, yəni vadi, krallıqlar vadisi. Sonra davamda deyir ki, it's capital, onun paytaxtı. Avropadakı nədir? Ən böyük, nədir? Ən hündür dağız, ən hündür paytaxt nə idi? Şəhəridir. Heç nə, doğru cavab olacaq. It easy, amma nə kimi verəcək burada apostrof s şəklində verəcək. İkinci tərəfdə də bitki yazılan. Doğru cavab olacaq D variantı. Sual var bununla bağlı. Yoxsa da bilmirəm. Gəldik 100-cü suala baxaq. 100-cü sualda burada deyir ki, your duty sənin vəzifəndir. Your duty sənin vəzifəndir. Məsələn deyirəm ki, bu mənim qələmimdir. Necə deyirəm? It is my pen demirəm. Həmin şeydir. Deyir, bu mənim qələmimdir ya da bu mənim olsun vəzifəmdir. Mən bunu götürüb belə yaza bilirəm də. It apostrof is my pen. Baxıram ki, onda burada əvəzliyi, yəlik əvəzliyi varsa, necə olacaq burada da? Eyni şəkildə. It is your duty olacaq. Bu sənin nəyindir? Vəzifəndir. It is your duty. Bu sənin vəzifəndir. Nə etmək sənin vəzifəndir? To love, sevmək, your country, öz ölkəni, öz ölkəvi sevmək, sənin vəzifəndə protect, qorumaq. Nəyi qorumaq? Onun insanlarını, onun insanlarını necə deyəcəm? Burada isim gəldiyi üçün. Nədən sonra isim gəlirdi? Bitki yazılan içdən sonra isim gəlirdi. Onun insanları, yəni onun insanlarını sevmək. People. Və qayğısına qalmaq, nəyin qayğısına qalmaq? Onun qayğısına qalmaq. Burada da nə işlənəcək? Tamamlıq yerində. Take care of it deyəcəm. Onun qayğısına qalmaq. Take care of it. Yəni, birincisi olacaq, it is, bu sənin vəzifəndir. To protect, to love your country, ölkəni sevmək, protect, qorumaq, onun insanlarını, onun xalqını, its people, and take care of it, onun qayğısına qalmaq. Neyse, doğru cavab onda, it apostrofes, it is, neyse, doğru cavab nədir, devar yəni. Sual varsa verin. Aha, yoxdursa, heçə davam edirik. Növbəti sual baxaq. Növbəti yenə bununla bağlıdır ki, deyir ki, film bizi görəndə, elephant saw us, deyir bizi görəndə, o hərəkət etdirdi xortumunu və bizə tərəf qaçdı. Yaxşı, o. Burada baxırım, xəbər gəlir, moved. Nəyə məhsidir? Mübtadə məhsidir. Mübtadə yerində nə yazarsa o. İt yazardı. Sadəcə nə yazam? İt yazam. İt. O hərəkət etdirdi öz xortumunu. Nə olacaq burada da isim gəldi üçün nə deyəcəm? It strong. Yəni onun xortumu, onun əvəzinə özünün də deyə bilərsən. O hərəkət etdirdi öz xortumunu və bizə tərəf nə idi? Qaçdı. Doğru cavabımız it, bir də it. Doğru cavab sən. Gəldi 102-yə baxaq. 102-də indi belə bir şey deyəcəyik. Əgər sifət sifət, sonra davamında to ya da for görürsünüzsə, burada hər zaman it is işlənir. It is. Məsələn, deyirsən, it is good to come in time. Vaxtında gəlmək deyirəm, yaxşıdır. It is good to.
Burada good nədir, sifətdir. Özündən sonra da to nədir, söz önüdür. Və yaxud da belə də deyə bilərəm. Məsələn, deyirəm ki, it is good, good for you. Sənin üçün yaxşıdır. Məsələn, to come in time, vaxtında gəlir. Yenə burada baxıram ki, for söz önüdür, good nədir, sifətdir. Və birinci tərəfdə nə işləndi? It is. Yəni, nə işlənəcək? It apostrofi işlənəcək ki. Bunda nə deməkdir? It is deməkdir. It is good to və it is good for yadda saxlayın. Yəni, söhbət nədən gedir? Əgər sifət sonra sözlərinə, yəni to ya da for varsa, burada birinci tərəfdə nə işlənəcək? It is işlənəcək. It is good to, it is good for you-nu yadda saxlasanız kifayət edəcək. Və burada da bax, healthy yazıb. Healthy nədir? Sağlamlıq deməkdir. Yəni, sağlam deməkdir. Sifətdir. It is healthy. Məsəl üçün deyirəm ki, it is healthy. Bu, sağlamlıqdır. Yəni, sağlamdır. Nə etmək? Tutaq ki, vaxtında gəlmək. İndi cümlə mənası olsa belə, yenə ifadə olaraq yazılım ki, burada. Yəni, burada healthy nədir? Sifətdir. Sifətdən sonra to işlənib deyə birinci tərəfi nə yazacağım? It is yazacağım. It is healthy to find. Deyə bu sağlamlıqdır. Nə etmək? İndi davamını oxuyaq. To find oneself in the rural area. Deyə özünüzü kənd ərazisində deyə tapmaq deyə sağlamlıqdır. Və have a walk around. Deyə gəzmək. Onun üzərində yazmaq, onun ətrafında yazmaq. Nə olsa burada eat, çünki sadəcə tamamlıq yerdə işlənəcək. Və içmək, nəyi içmək? Onun deyib, bulaq suyunu içmək. Onun bulaq suyunda burada nə olacaq? Onun mənasını it verəcək. It's spring water olacaq. Birinci səhvdə olacaq, it is healthy to find oneself in the rural area. Deyib, özünüzü kənd ərazisində tapmaq gözəl sağlamlıqdır. Və have a walk around it, onun üzərində və yaxud da onun ətrafında gəzmək sağlamlıqdır. Və içmək, nəyi içmək? Onun spring water, yəni bulaq suyunu içmək nədir? Sağlamlıqdır. Demək, cavabımız olsa it apostrof s, sonra it, sonra da it. Hansı variantdır? Deyə variantı. Yaxşı, sual varsa verin. Məlim, bir söz soruşum. It is cümlənin ortasında işlənə bilər. Əgər yeni cümlə başlayırsa, olar. Yəni, mürəkkəb cümlədirsə, olar. Deyərəm ki, məsələn, deyərəm ki, I know, biraz böyüdüm. Deyərəm ki, I know is a good idea. Mən bilirəm ki, bu yaxşı fikirdir. Və bunu bax, qısa formada yaza bilərəm də. I know it is a good idea. Mən bilirəm ki, bu yaxşı fikirdir. Yəni, buradakı əslində nədir? Yeni bir cümlədir. Bu da bir cümlədir, amma yeni bir cümlədir. Fərqləndirsə, amma it is a good idea olan cümlə, yəni yeni cümlədir, amma budaq cümlə gedir. Tamamlıq budaq sonrası gedir. Və yenə amma burada yenə cümlənin arasında işləndi, yenə başında işləndi. Yenə də cümlə arasında işləndi, başında işlənir. Yəni, bu halda götürüb qısalda yerə, qısalda bilərsiniz, bəlincə. Keçək 103-cü suala baxaq. Deyir ki, Denisin sevimli bir pişiyi var. O, yəni pişiyi, o. Nə deyəcəm? İt deyəcəm pişiyi. Nə deyəcəm? İt, o. Bəyənir və ya xoşlayır. Nəyə xoşlayır? Öz oyuncaqlarını oynamağı, onun oyuncaqları və ya öz oyuncaqları nə deyəcəm bura? It deyəcəm. It toys. Deyir ki, o, yəni pişiyi. Bəyənir öz oyuncaqlarını oynamaq. It's toys. Doğru cavab. Növbəti. 104. 104-də burada fikir verirsiniz, article gəlibsə, yenə it is olacaq. Necə deyirsə, belə bir şey deyirsə, deyirsiniz ki, it is a, tutar ki, good və yaxud da a nice, tutar ki, book. Bu gözəl kitabdır. It is a good və yaxud da it is a nice book. Bu gözəl bir kitabdır. Və fikirsiz article işləndi, doğru mu? Bunu yenə qısaldı, belə yaza bilərim deyə. Tapasurofes, it's a nice book. Və burada da görürəm ki, article gəlibsə, article gəlibsə nə götürəcəm? It apostrofes və yaxud da, yəni bu nədir? Əslində, it isdir. It is almond tree, bu badam ağacıdır. İfadəmiz belə olacaq. It is, it is. Bu
Almond, an almond tree. Bu badam ağacıdır. Sonra devamında ise diyeceğim ki onun menşei, origin burada isimdi. Onun menşei, onun ne İngilizce'de it's bitki yazılan neydi? Onun demeydi. Onun menşei is unknown to the gayri bellidir. Kime? To those. Onlara. Kimler ki hoşluyorlar onu yemeyi. Love eating it. Onu yemeye hoşluyorlar. Burada da tamamlık yerine ne yazayım? It diyeceğim. Birinci defte it apostrofes, ikincisi it, üçüncü defte ise it olan var ya cevap C. Sual varsa verin. Yaxşı, gel bir növbəti sorumluğa. Növbəti yine bundan bağlı sualdır. Bayaqlar şeydi diye dedi ki, sifət sonra da to işlenirse ne olur da it is sifət sonra da to işlenirse orada ne işlenir it is it is amazing to live de bu möhtəşəmdir yaşamaq in the mountain dağda yaşamaq möhtəşəmdir ve zövq almaq neyin mən neden zövq almaq onun landşaftından zövq almaq onun yine ne olacak it's landscape diyeceğim yine ne de isim gelir burada ve neden zövk almak? Etik fog, yani kalın dumanından zövk almak. Neyin üzerinde? Onun üzerinde. Yani de onun üzerindeki kalın dumanından zövk almak. Over it. Yani orada mountain, yani dağa ne diyeceğim? It diyeceğim. Over it. Onun üzerindeki kalın dumanından, onun landşaftından zövk almak ve dağda yaşamak nedir? Möhteşemdir. Yok. Tamamlıqla müftada cəm olarsa onu itinə əvəz eləməzsiniz. İt ancaq tək isim əvəz eləyir. Ben tək isim əvəz eləyir. Yani bu tipli suallarda it ancaq tək isim əvəz Devam edeyim. Geldi 106. soru. Deyir ki, penguin de yaşayır. Harda Antarktida'da yaşayır. Deyim, maraqlıdır görmək. Yine bak burada sifət sonra dağında tu gəlib baxın. Deyim, bu maraqlıdır görmək. Yani, it is interesting. Deyim, maraqlıdır görmək. It is interesting to see. Deyim, maraqlıdır görmək. Neyim görmək? Sonra dağında ayrı bir cümləmiz başlayır. Burada baxın ki makes nədir? Xəbərdir, düzəldir. Neyi düzəldir? Yuvasını düzəldir. Burada nest de isimdir. Ne yuvasını düzeldi? O yuvasını düzeldi. Burada da o deyirəm sizə ne olacaq burada? Pinguinə it deyəcəm. Düzeldim neyini? Öz yuvasını it's nest. Öz yuvasını düzeldir. It is nest. Neyle düzeldir? Ice stones. Buz daşları ile düzeldir. Yani cümle tam olarak böyle gelir ki. Deyir ki, maralıdır görmək. Neyi görmək? Pinguinin, yani onun buz daşlarıyla öz yuvasını düzelttiğini görmek maraqlıdır. It apostrofes, it sonra da itiz olacak. Hansı variantıdır? Ha, D variantı. It apostrofes, sonra it, sonra da itiz. Geldi 107. soru. 107'de burada yine bakırım article gelip diye ne olacak? It is a modern city. It is. It ayrı, is ayrı. It is a modern city. Bu müasir şehirde. Sonra dağında derim ki onun derim vahid mənzərəsi, əvəz edilməz mənzərəsi və arxitekturası. Onun derim əvəz edilməz mənzərəsi və arxitekturası. Onun nədir ingilisində? It's, bitişi yazılan it's. Onun deməkdir. Makes edir nəyi? Onu nə edir? Burada onu nə deyəcəm? It. Nə edir? Film çəkilmə mərkəziyidir. Makes it olacaq. Geldi 108'e bakalım. 108'de de yine burada helpful sifatla sonra tamam da to işletmiş. Demek birinci sefer ne yazacağım? It is. Birinci sefer olsa it's. It apostrophes ya da it is diyeceğim. It is helpful. De, bu faydalıdır. Ne faydalıdır? To öğrenmek, yeni gramatik kaydasını vaktinde öğrenmek. Ve hatırlamak. Neyi hatırlamak? Its context. Onun mezmununu hatırlamak. Onun mezmununu hatırlamak. Ve istifade etmek. Neyi? Onu istifade etmek. Harda istifade etmek?
imtihanda istifadə etmək. İmtihanınızda istifadə etmək. It is helpful to learn. Bu faydalıdır öyrənmək. Yeni qrammatika ilası imtihan vaxtında xatırlamaq, onun məzmununu xatırlamaq və istifadə etmək. It, onu istifadə etmək harda? İmtihanda. Gəldi 109-cu suala baxaq. 109-da deyir ki, isbet sülh sevər ölkədir. Sonra dağında deyir ki, advisable məsləhətdir to visit, səyahət etmək, hara ora. Yenə baxın ki, sifət sonra to işlənib deyə burada olacaq it is advisable deyir. Bu məsləhətdir to visit, baş çəkmək, ona baş çəkmək. Yenə burada nə olacaq? Tamamlıq yerində it deyəcəm, ona baş çəkmək. But I don't, deyir ki, lakin mən bilmirəm, nəyi bilmirəm. Lakin mən bilmirəm, nəyi bilmirəm, onun dilini bilmirəm. Burada da isim gəldi ki, onun dili deyirəm, sən nə olacaq? It's language olacaq, onun dili. It's language, onun dilini bilmirəm. Yəni nə olacaq? Burada aslı hal olacaq, onun dilini. Heç nə, it apostrofes, it. Sonra üçüncü səhifədə it's olacaq, doğru cavab B. Gəldi 110-cu suala baxaq. 110-cu sualda da burada fikir versən, yenə exciting sifətdir, sonra dağımda to işlənib. Yenə onda birinci dəfə nəyə oynayacaq? It is exciting. Bu həyəcan vericidir. To find yourself, deyə özünüzü tapmaq içəri şəhərdə. Stroll along, deyə gəzmək. Nəyi gəzmək? Onun dar küçələrini, onun yenə onun isim gəldiyi üçün nəyi istifadə edəcəm? İç istifadə edəcəm. Onun dar küçələrini gəzmək və qorumaq. Nəyi qorumaq? Onu qorumaq. Protect it. Onu qorumaq. Protect it. It is exciting. Bu həyəcan vericidir. Özünüzü içəri şəhərdə tapmaq və gəzmək. It's narrow streets. Onun dar küçələrini və qorumaq. Protect it. Onu qorumaq nədir? Həyəcan vericidir. Gəldi 111-ci suala baxaq. Burada yazmış a blackberry bush, yəni çol, yəni börkən çölü, çolu. Onda nə olacaq burada? Yəni article gəlsin deyəcəm it is, deyəcəm bu börkən çoludur. Və dağında yenə fikir versən burada possible, mümkün sifət deyil. Sonra da nə işlənib? To sözün işlənib. Sifət sonra da sözün işlənib. Yenə burada nə işləyəcəm? Onda it is işləyəcəm. It is possible deyib. Bu mümkündür. Bu mümkündür. To grow blackberries, deyə böyükənləri yetişdirmək. Həm isti, həm də soyuq regionlarda və most children, əksər uşaqlar like, xoşlayırlar yeməyi. Nəyi yeməyi xoşlayırlar? Onun meyvəsini, it's fruit olacaq. Burada da isim gəldiyi üçün onun meyvəsini nə deyəcəm? It's fruit deyəcəm. Birinci və ikinci də it is olur. It is a blackberry bush olur. Bu böyükən çoludur. So it is possible to grow. Bu mümkündür yetişdirmək böyükün həm istəyəm soyuq regionlarda və əksər uşaqlar xoşlayırlar yeməyi. It's fruit, onun meyvəsini yeməyi xoşlayırlar. Demək, heç nə, it apostrofes, sonra da üçədə it's olan variant, D variantı olur. Gəldi növbəti suala baxaq. Bundan sonra. Deyir ki, my horse, mənim atım hurt, incitdi. Nəyi? Özünü incitdi. Nə deyərəm? Itself. Özünü incitdi. Nə zaman? O, maniyənin üzərindən tullanarkən. Nə o? Ata nə deyəcəm? Elə it deyəcəm. O tullanarkən. It jumped over the obstacle. Maniyənin üzərindən tullanarkən. Doğru cavab ilə nədir? A variantı. Gəldi 113-cü sualı. 113-cü də yenə baxıram, burada impossible sifətdir, sonra dağında to varsa, nə işləyəcək birinci tərəfdə? It is impossible. Yəni deyə, bu qeyri-mümkündür. To discuss, müzakirə etmək, ərzaq təhlükəsizliyini. If you haven't read, əgər sən oxumayıbsanız, about it onun haqqında və bilmirsənsə, nəyi bilmirsənsə, onun mənasını artıq isim gəldiyi üçün nə edəcəm? It is, yəni onun mənasını bilmirsənsə. Deyə, bu qeyri-mümkündür, ərzaq təhlükəsizliyini danışmaq, əgər siz onun haqqında, about it, onun haqqında oxumayıbsınızsə və yaxud da don't know, bilmirsinizsə, its meaning, onun mənasını. Gəldi 114-cü suala baxaq. 114-də burada deyir ki, Los Angeles
Cənubi Kaliforniya şəhəridir və o məşhurdur. Burada yenə baxıram. Sifət sonra davamda söz önü işlənib. Burada yenə nə işlənəcək? It is. De, bu məşhurdur. Nə ilə məşhurdur? Özünün nə ilə? Rahat çimərlikləri və qumar biznesi ilə məşhurdur. Yenə burada isim gəldiyi üçün nə deyəcəm? Onun deyəcəm. İtilsa bitişi yazın. It. Sensor bir dənə rahat yaxşı işləmir. Nə olacaq? It's comfortable bitches olacaq. Yəni it is famous for. O məşhurdur. Nə ilə? It's comfortable bitches and gambling business. Yəni qumar biznesi ilə məşhurdur. Gəldi 115-ci son. Baxaq. 115-də burada noun verb üçdür. They tanınır over the world. All over the world deyib. Bütün dünyada tanınır. Yəni burada məçhul növlüyü var. It is noun olacaq. Məsələn, deyilsə bu tanınır. Məsələn, I know deyirəm, mən tanıyıram. Məsələn, desəm, I am noun, mən tanınıram kimi tərcümə olunur. Burada da nə olur? It is noun, bu tanınır. It is noun, deyib, bu tanınır. Deyib, biz hamımız Polşa mebelini bəyənirik. It is noun, o tanınır. Yəni, o tanınır. Harda tanınır? All over the world, bütün dünyada tanınır. Ne ile tanınır? It is quality. Öz keyfiyyəti ilə tanınır. Burada yine isim geldi üçün ne diyeceğim? It's quality diyeceğim. Öz keyfiyyəti ilə tanınır. And above all, her şeyden de önemlisi ne ile tanınır? Öz ucuz kıymetiyle veya öz aşağı kıymetiyle. Yine burada da isim geldiği için ne diyeceğim? It's diyeceğim. Heçən it apostrofes, sonra it's doğru cavab B variantı. Gəldi 116-cı suala baxaq. Bir dəqiqə fasilə verək. Gəldi 116-ya baxaq. 116-da 5 Avstraliya fəxr edir nəyindən fəxr edir? Öz tarixi roluyla fəxr edir. Qadın beynəlxalq qadın hüquqlarının inkişafındakı öz tarixi rolu ilə fəxridir. Yani yaxşı öz rolu, yəni öz rolu deyəndə yəni onun rolu və ya öz rolu. Yəni onda burada nə olmalıdır? It's, yəni bitişi yazan it's historical role olmalı idi. Yəni yanlış yazdı. Bu yanlış. Ama ikinciye bakıyorum burada ne yazmışlar? It is very difficult. Yani it is very difficult. Bu çok çetindir. Ne etmek? To predict, prognozlaştırma. The outcome, neticeni. For this goal, bu məqsəd üçün olan neticeni prognozlaştırma diyeyim çok çətindir. Burada sıkıntı yoktur. Sonra üstüne bize insect, həşərat, can't rotate. Dönebilir. Harda dönebilir? Its wings, öz kanadları etrafında dönebilir. Yani burada öz kanadları deyirəmsə, yine burada it is yok, its olmalı. Bitişi yazılmalı yani aslında. Yani onun kanatları ya da öz kanatları. It's being olmalıydı. Yanlıştı. Dörtte ise deyir ki, komite will elect seçecek sədri seçecek. Neden seçecek? Its members, öz üzvlərindən seçecek. Hardan seçecek? Öz üzvlərindən, its members. Ne müddətliyinə? 3 illik müddətə seçecek. Dörtte sıxıntı yoxdur. O zaman doğru cevabımız 2 və 4 edilir. Məliyəm. Bəli. Mimbersin qabağını bilən sifət qoysaydı nə olardı? Fərq eləmir heç nə. Öz, məsələn, daxili üzvlərindən seçilir. Yenə burada başlayalım. It's, deyək sonra yazalım. It's internal members. Öz daxili üzvlərindən seçilir. Veya da məsələn, it's clever members. Öz ağıllı üzvlərindən seçilir. O sifət ilə bir mahiyyət dəyişmir. Yəni onun üzvləri ya da onun ağıllı üzvləri tutaq ki. Aydın yoksa yok. Aydın demedim, aydın. Çok sağ ol. 116 getdi, 117'ye baxaq. 117 geldi, 117 yeni tip əvəzliklərə, qayda işarəsilərinə. Deyir ki, oğlanlar, bu sualı oğlanlar təmir etdilər bu boruları. Kim? Özləri. Oğlanlara sual verirəm, kim onlar? Onlar dediyimizə görə Z'dir de yani onlar dediğimize göre burada da kaydı şevesi ne olar burada? Zemsel biz. Derim ki oğlanlar özleri mi tamir ettiler bu sınmış boruları?
Doğru cevap değil. Sonra geldi 118'e. Each morning her sabah Olivia de brushes yiyor, her teeth öz dişini and stare at bakır. Bakır güzgüde kime özüne bakır. Olivia deyirəm ki her sabah dişlerini yiyor ve güzgüde özüne bakır. Olivia she deyir, onun qayış əvəzi ne olacak? Herself özüne bakır. Stare at in the mirror. 119'a baxalım. 119'u deyirəm ki, I don't have enough time. Deyirəm, mənim kifayət qədər vaxtım yoxdur. To water the flowers, gülləri sulamaq üçün. So, ona görə də you will have to water them. Sən sulamalısan onları ki, özün yorsun. Və yaxud da siz də deyə bilərsiniz də. Yəni, siz sulamalısınız onları, siz özünüz yourselves. Yəni, you'nun, you're man, həm sən kimi baxa bilərəm, həm də siz kimi baxa bilərəm. Ona görə həm yourself, həm də yourselves variantı nədir? Doğru olur. Gəldi 120-ci sual. The Grigory copies, yəni kopyalayır. Nəyi kopyalayır? Yəni köçürdür deyə. Öz qardaşının ev tapşırığını köçürdür. Instead of əvəzinə, onu etmək əvəzinə, doing it, onu etmək əvəzinə, yəni tapşırığı etmək əvəzinə, öz qardaşının ev tapşırığı neyə köçürdür? Aha, onu özü etmək əvəzinə deyək, doğru mu? Grigori deyirəm, tapşırığı özü etmək əvəzinə, qardaşının ev tapşırığı köçürür. Grigori he deyir, he olduğu üçün onun qayıdış əvəzi nə olar? Himself, doğru cavabında nədir? D variantı. Yəni, Grigori qardaşının tapşırığını kötürdür. Onu özü etmək əvəzinə himself olacaq. Yəni, 121-ci sual. Mr. Hector, cənab Hector, has provided us, deyib, bizi təmin etdi. Nə ilə? Yeni alınmış materiallarla. Kim? Özü. Cənab Hector, yəni, he-yə bərabərdir. He olduğu üçün nə olacaq? Himself olacaq. Cənab Hektor özü bizi yeni materiallarla neynədi? Təmin etdi. Sonra 122-yə baxaq. Prezident Vargas özü zəng vurdu mənə. Yaxşı, Prezident Vargas yenə sual verəm. Kim? O? He-yə bərabərdir, düzdürmü? Prezident Vargas özü. He-disə nə olar? Himself. Yəni, Prezident Vargas özü şəxsən neynədi? Mənə zəng vurdu. Ondan olacaq burada himself. Gəldi 123-cü sual. 123-cü sual da burada room isim gəlib, otaq isimdir. Onun otaq, her room və yaxud da his room, onun otaq, its room, cansızlarda yenə onun deməkdir. O şey ona baxmayacaq, biz nəyə baxacaq, heç baxmayan yaxşı nəyə baxacaq. Burada your daughter yazmışam, sənin qızın. Sual ver, kim? Sənin qızın, kim? O, sənin qızın, kim? O, nəyə bərabərdir? She-yə bərabərdir. Sənin qızın kim? O, she-yə bərabərdir. She olduğu üçün bunun qayıdış əvəzi nə olmalıdır? Herself olmalıdır. O da yeganə hansı variantda var? D variantında var. Deyir ki, sənin qızın təmizləyirmi her room? Öz otağını təmizləyirmi? Sensor çox işləmir. Her room. Öz otağını təmizləyirmi? Herself. Yəni kim? Özü təmizləyirmi? Doğru cavab C variantı. Gəldi 124-cü suala baxaq. 124-də də please zəhmət olmasa bring me back the armchair deyib. Mənə zəhmət olmasa kreslomu geri verin. Mənim I need it, mənim ehtiyacım var. Ona özümün ehtiyacı var. Özümün nədir ehtiyacım var. I olduğu üçün nə deyəcəm burada? Myself. Mənim ona özümün nədir ehtiyacım var. Olacaq myself. Gəldi növbəti 25-ə. People, şagirdlər, I am coming in 5 minutes. Deyir, mən 5 dəqiqə qayıdıram. Please, zəhmət olmasa finish, qurtarın tapşırıqlarınızı. Kim? Siz özünüz. Siz özünüz nə olacaq? Yourself. Niyə? Çünki burada xitab eləmişik. Kimə xitab edirik? Şagirdlərə xitab edirik. Və xitab elədiniz, daha sonra əmir cümləsi olduğunu haradan başa düşərəm? İkinci cümlədə bax, xəbərlə başlamışam cümləyə. Cümləyə xəbərlə başlayırsa, bu nə cümlə sayılır? Əmr cümlə sayılır. Və qabağında da fikir versən deyək,
Şagirdlər, mən 5 dəqiqə qayıdıram. Ya da uşaqlar, mən 5 dəqiqə qayıdıram. Zəhmət olmasa finiş qurtarın tapşırıqları yazmalı. Kim? Siz özünüz. Onda nə olacaq? Your service olacaq. Keçən dərs demişdik ki, əmr cümləsində müraciət sənə ya da sizə edildiyi üçün ya yourself ya da your service nədir işlənir. Sonra 126-ya baxsa, 126 yazmış a number of people. Yəni bir çox insan xoşlayır baxmağı xoşlayır. Nəyə baxmağı xoşlayır? Özünə baxmağı xoşlayır. Harda? Güzgüdə. Bir çox insan kim? Onlar. Kim? Onlar. Yenə nə olacaq? Zey. Zeyin də qayış şəvəsində olmalıdır. Zeym səhəlidir. Yəni bir çox insan özlərinə güzgüdə baxmağı neyir? Xoşlayırlar. 127-ci suala baxsa, 127-də burada you yazmışıq, sən. Deyirəm ki, why can't you sweep? Deyirəm, siz niyə süpürmürsünüz evi, özünüz, yourself is? Və yaxud da, sən niyə evi süpürmürsən, özün, sən özün, yourself. Yəni, you-nun qayış əvəzi himself deyil. Burada your, sənin yazsam, sənindən sonra burada isim gələrdi, bu yanlışdır. Option nədir burada? Yourself də yourself is. Sən evi niyə özün süpürmürsən? Yourself. Ya da siz evi niyə özünüz süpürmürsünüz? Yourself. 1 və 4. Gəldi 128-ci suala baxa. 128-ci sualda ikinci tərəfdən baxsa, hansı tərəfdən baxsa daha yaxşı. Gəl belə deyim də. Burada we deyirəmsə, we ourself, yox, ourselves olardı. Bu yanlışdır. Çünki cəmlərdə nə ilə düzəlirdi? Selvis ilə düzəlirdi. Ourself yox, ourselves olur. Bu variant getdim. Sonra başqa nəyə diqqət edə bilərəm? Başqa heç nə. Başqa bir də D variantda she yazmışam. She-nin qayıdış əvəzi himself yox. Nə olardı burada? Herself olardı. She-nin qayıdış əvəzi himself yox. Herself olardı. Bu variantda yanlışdır. A, B, C variantları qalır. He, himself, I, myself, we, ourselves. Ha, bu üç variant qalır və burada da ikinci tərəfə bir dənə baxın, burada classroom isim gəlib, düzdür mü? Him, onu ona sinif otağı olmasın. Nə olardı? His classroom olardı da onun otağı, onun sinif otağı. Onu ona sinif otağı olmasın. His classroom olardı, onun otağı olardı. Mine da mənimki deməkdir, mənimkindən sonra nə? İsim gəlməz. Bu da yanlışdır. Nə variant qalır? Our variant qalır ki, our classroom. Yəni bizim sinif otağımız. Məlum, bu our servisdən sonra şey gəlir. Yəni son S ondan sonra isim. Bir daha deyim, eşitmədim tam olaraq. Bunun sonunda S var. İsim gəlir bundan sonra. Nəyin sonunda S var? Our servis. Yox, isim gəlməz. O iş sadəcə... öz deməkdir. Azərbaycan necə deyilsən, mənim özüm, bizim özümüz. O bizim özümüz deməkdir. Ondan sonra isim gəlmir. Yox, yox, gəlmir. Bunun classroom necə olur? Our service classroom. Our service classroom olmur. Our service axıra yazılır. Buraya yazılır. Ha, oranı görmədim mənim ona görə. Our service classroom. Və elə tərcümə də eləsək, tərcümə də eləsək. Deyir ki, müəllim dedi ki, biz, we, had to clean, təmizləməliyik our classroom. Öz otağımızı kim? Özümüz, ourselves, özümüz təmizləməliyik. Yəni, biz özümüz, sinif otağımızı özümüz təmizləməliyik. Doğru cavab nədir? S variant. Aha, gəldi 129-cu suala baxaq. It was a very nice evening. Deyir, çox gözəl gecə idi. I really enjoyed. Mən... Həqiqətən nə ilə deyim? Zövq aldım. I son oza myself is. Mən özüm zövq aldım. Gəldi növbəti 130-cu suala baxın. This machine deyir. Bu maşın özünü son deyir. Narahat olma. Bu maşın eventual, yəni sonda deməkdir. Sonda özünü nə eləyir? Söndürür. Bu maşın nə? O. İtdir də. Yəni bu maşın itdir. Özünü söndürür deyirəmsə nə ola burada? Itself olar. Himself de, yourself de bu variantlar olmayacaq. Niyə? Çünki maşın insan deyil ki, ona yourself ya himself deyəsən. Və yaxud da bura Z yazsan, Z-dən sonra isim gələrdi. Həmçin it is yazsan, it is-dən sonra isim gələrdi. Bayaqlarda it is müstəqil forması yoxdur, isim gələr. Və ya Z-dən sonra nə olardı? İsim gələrdi. O zaman onlar da silin. Bir dənə itself variantı qalacaq. Deyək ki, narahat olma, bu maşın özünü, itself, özünü off, yəni söndürür, switch off söndürmək. Nə zaman? Sonda söndür.
Gəldik 31-ci suala baxaq. 31-ci sualdan deyil, brave boy, cəsur oğlan. Söhbət oğlandan gedirsə, elə he deyərik burada. He. She olan variantlar sizə geçsin. Deyil, cəsur oğlan was willing to, istəkli idi to sacrifice, özünü qurban verməyə. Kimə özünü qurban verməyə? Aha, he isə He'nin qayış əvəzi nə olar? Himself olar, herself olmaz. Onda burada A variantı yenə səhvdir. Bunu da sildik. Özünü qurban verməyə hazır idi. Nə üçün? To save, xilas etmək üçün. Kimi? Valideynlərini. Burada da valideynlər isim gəldiyi üçün he'dən sonra isim gəlməz. Nə deyirəm? His parents deyirəm. Öz valideynləri xilas etmək üçün. Doğru cavabı E variantı. O, yəni cəsur olan he was willing to. O, istəkli idi. Sacrifice himself, özünü qurban verməyə nə üçün? To save his parents, öz valideynlərini xilas etməkdən ötürü. Doğru cavab yəni. Gəldi 32-ci sonra. De Oscar və onun de Öcey qardaşı, step brother Öcey qardaşı deməkdir. Oscar və onun Öcey qardaşı təmizlədilər all the yard, bütün həyəti. Kim? Özləri. Oscar və onun Öcey qardaşı sual verin. Kim? Onlar. Kim? Onlar. Yəni Zeydi. Onlar. Onda onlar özləri təmizlədilər. Onlar özləri nə olacaq? Them service. Oscar və onun Öcey qardaşı. Kim? Onlar. Və onlar özləri nə deyəcəm? Them service. Gəldik 133-cü sual baxaq. Edward, yəni oğlandır. Edward'ın özü deyirəmsə, Edward'ın özü deyirəmsə, ona Edward'a itself demərəm. Herself demərəm, yourself demərəm. Nə deyirəm? Edward himself. Edward özü çox enerjilidir. Lakin onun bacısı, Jay bacısı, onun bacısı his stepsister olacaq. Çox nədir? Sıxıcıdır. Onda him onu ona bacı olmaz da. Yəni onun bacısı deyirsən, his olar. Yəni nə olmalıdır? Burada aslı hal olmalıdır. Aslı hal da nədir? His'dir. Doğru cavab nədir? D variantı. Gəldi 134-cü sualda. 134-cü sualda bu nədir? Əmr cümləsidir. Drive, gurulayın. Nədir? Əmr cümləsidir. Əmr cümləsi olduğunu haradan başa düşürsən? Cümləyə nə ilə başlamışam? Xəbərlə başlamışam. İndi gurula sən özünü ya da gurulayın siz özünüzü. Yəni burada yourself ya da yourselves işlənməlidir. O zaman ben burada himself'di, our service'di, them service'di. Bu variantları neyirəm? Silirəm, gedir. Ya gurula sen özünü yourself ya da gurulayın siz özünüzü yourselves. Ve damında oxuyuram ki deyəcək A variantı yazsam yerine deyim. Gurulayın siz özünüzü bir desmanla bütün büç sen özünü digərinə. Aha, burada bir dənə məna eksikliği yararı. Necə yararı? Bak birincisi de gurulayın siz özünüzü yourselves siz özünüzü bir desmanla bütün sen özünü büç sen özünü digərinə. Burada indi baxsın ki birinci sizlə başlayıb sonra da sənə niyə keçirəm ki? Yani sizlə başlamışamsa elə sizlə devam ediyordum. Niyə sənə keçirəm? Belə olsa daha düzgün olar ki ikisi de eyni olsun. Ya sen deyim ya da siz deyim. C variantı yerine koyuyorum, tercüme edelim. Diyelim ki, dry yourself. Sen özünü gurula bir desmanla wrap yourself. Özünü bükünen digerinle. Yani de bir desmanla özünü gurula, digerinle ise özünü neyine bük. Doğru cevap sizin. Geldi 135. soruna bakıyor. 135'te burada you'nu görürsünse gaydi şevezliği ne olur burada? Ya yourself ya da your service olur, doğru mu? Oneself variantı sildim. Himself'i sildim. Themself'i sildim. Yani bu boşluğa, bura ben ne yazarım? Ya your service ya da yourself yazarım. Ve ikinci cümleye de bakıyorum. Don't praise. Yine emir cümlesi değil. Tariflemeyin. Haberle başlıyor. Tarifleme sen özünüzü ya da tariflemeyin siz özünüzü. Yine de ben burada emir cümlesi olsun. Burada ya yourself ya da yourself yazarım. Burada themselves variantını silerim. Doğru cevap kalacak. E variantı. Deyir ki, aren't you embarrassed to praise yourself? Deyir, sen özünü tariflemeye utanmırsan. Sonra da derim ki, don't praise yourself. Sen özünü tarifleme. For what you haven't done. Etmediğin şeye göre tarifleme. Doğru cevap.
Geldi 136. soru. 136'da burada you and Emily. Sen ve Emily. Kim? Siz. Sen ve Emily. Kim? Siz. Neye beraberdi? You'ya. Can go to the concert. Deyir ki konserte gidebilirsiniz. Siz özünüz. Konserte siz özünüz gidebilirsiniz. Onda burada ne olacak? Yourselves olacak. Sen özün olmaz çünkü burada iki nefer daha. Sen ve Emily. Kim? Siz. Siz dediğimize göre ne olacak burada? Yourselves. Emily ve sen konserte siz özünüz gidebilirsiniz. Yourselves. Geldi 137'nin sonu. 137'de de emir cümlesidir burada. Boys oğlanlara hitap edir. Oğlanlar vergül yazma. Oğlanlar hitap edir oğlanlara. Emir cümlesi. Help oğlanlara hitap edir. Bunda cümle söhbət. Oğlanlar siz özünüz deyirəm də. Siz özünüz dediğimə görə nə olacaq burada? Your service olacaq. Help your service. Help your service to tropical fruits and drinks. Nə məna gəlir? Özünüzə qulluq edin və yaxud da qonaq olun anlamına gəlir ki, deyir ki, oğlanlar qonaq olun, nəyə qonaq olun? Tropik meyvə və içkilərə nə edin? Qonaq olun. İfadədir, yəni help yourself ya da help your service qonaq olun kimi dilimizə tərcümə edəcəyik. Gəldi 138-ci suala baxırıq. Just take care of, sadəcə qayğınıza qalın, əmir cümləsidir, yəni deyir, sadəcə qayğınıza qalın ya da özünüzə yaxşı baxın, yəni sən özünə yaxşı bax, nə olacaq? Yourself ya da siz özünüzə yaxşı baxın, yourselves. Ya əmr cümləsində də himself-in, themselves-in heç bir işi yoxdur. Bunları sildən gedir. Gəldi 39-a. 39-da burada Nigel and Paul deyirəm. Nigel və Paul. Kim? Onlar. Kim onlar? Nəyə bərabər? Z-yə bərabər. Yəni burada Nigel and Paul. Kim onlar? Z-dir. Z olduğu üçün mən burada ourselves, herselves, yourselves variantlarını silirəm. Ya belə çıxır B variantıdır, ya da E variantıdır. Paul və Nigel deyir ki, kim onlar özləri, themselves, aldılar bir hədiyyə aldılar for üçün, kim üçün? Bir-birləri üçün, bir-birləri üçün, for each other, bir-birləri üçün, nə zaman? Bazar günü. Amma bir variantında nə yazıb? Bir-birlərinkinin, bir-birlərinkinin, bir-birlərinkinin deyirəmsə, bundan sonra isim gələrdim. Yəni apostrof S varsa, özündən sonra isim tələb edir. Amma burada on sanda isim deyir, orada zərf gedir, deyir, bazar günü. Bazar günü aldılar. For each other isə nə gedir? Bir-birləri üçün aldılar. Nə aldılar? Gifts hədiyələr aldı. Nigel və Paul özləri aldılar, gifts hədiyə aldılar for each other. Bir-biri üçün nə zaman? Bazar günü. Doğru cavab B. 140-cı sual. 140-cı sualda not only but also yazmışım. Not only but also'nun tərcüməsi nə idi? Nəyin ki həmsinin deməkdir. Nəyin ki həmsinin. Deyir ki, cənab Sanchez bəyənir. Nəyin ki maşının özünü. Not only but also'da keçən dəst dedik ki, qaydı şəbəsi nəyə görə aparacaq? Not only-dən sonra gələn ismə görə. Və burada deyir ki, cənab Sanchez bəyəndi nəyin ki maşının özünü, the machine itself, maşının özünü, həmçinin onun nəyini bəyəndi, its structure, onun nəyini bəyəndi, strukturunu və ya quruluşunu bəyəndi. O zaman doğru cavab nədir? Y variantı. Itself, burada da its structure olacaq, onun quruluşu. Sonra 141-də deyir ki, Alexis bəyəndi not only nəinki şirkətin özünü itself, həmçinin onun işçilərini bəyəndi its employees olacaq. Its employees doğru cavabı olacaq A variantı. Gəldi 142-yə bax. Everyone, hər kəs bəyənir nəinki Carter'in özünü, Carter kişiydi, ona himself deyəcəm. Həmçinin onun davranışını oğlan olsun nə üçün? His deyəcəm. His behavior. Onun davranışını. İşte doğru cavab nə? Y variantı. Gəldi 143-cü suala baxaq. 143-cü sualda yenə əmr cümləsi. Do your security checks. Deyirəm ki, öz təhlükəsizlik yoxlamalarınızı edin. Kim? Ed. Kim? Sən özün. Kim? Simon. Simon'a biraz edir burada. Deyir, öz təhlükəsizlik yoxlamalarınızı ed. Simon.
Belə deyim də, Azərbaycan dilində olduğu kimi ikinci sinifdə xitabı əvvəldə də deyə bilərsiniz, sonda da deyə bilərsiniz. Yəni əvvəldə deyib Simon vergül yaza bilərəm burada. Yəni əvvəldə desəm bu şəkildə olacaq. Simon vergül du və s. deyirəm. Deyirəm Simon öz təhlükəsini yoxlamaları və sən özün et. Simon xitabı. Ya da belə də deyə bilərəm. Təhlükəsiz yoxlamaları bu, yəni və ya tapşırıqları sən özün et. Simon axırda da Simona müraciət edib xitab edə bilər. Yəni xitab həm əvvəldə yazıla bilər, həm sonda yazıla bilər. İndi burada söhbət Simona xitab elədiyimiz üçün, bir nəfərdən söhbət getdiyi üçün sən özün deyəcəm. Sən özün də burada nə olacaq burada? Yourself olacaq. Yəni de öz təhlükəsizlik yoxlamaları bu, Simon sən özün et. Sən özün et, yourself olacaq. Gəldi 144-cü suala baxa. 144. 144-də deyir ki, nə isə sağ ol ata, zəhmət olmasa ya da xahiş edirəm ki, neynə, çalış, əylən günə. Burada da əmr cümləsidir, əmr cümləsi. Atasına müraciət edir və ata sən özün əylən, ata sən özün əylən, sən dediyi üçün olacaq, yourself olacaq. Gəldi 145-ə. Hə, 145 mürəkkəb tamamlığına bağlıdır, mürəkkəb tamamlığına. Mürəkkəb tamamlıqda deyən belə bir qayda demişdi, iki feilin arasındakı şəxsə görə uzlaşdırmaq, aparmaq lazım idi. Burada expect bizim feilimizdir, birinci feilimizdir. Burada to conduct-da ikinci feilimizdir. Mürəkkəb tamamı quruluşu nə idi? Verb 1, sonra object, sonra təzədən nə işləndi? Verb 2 işləndi. Və qayda şəvəzi mürəkkəb tamamlıqda hər zaman ortadakı şəxs nədirsə onunla aparılır. Deyir ki, nəinki Peter, həmçinin onun valideynləri didn't expect. Gözləmirdilər. Nəyi gözləmirdilər? You, sənin özünü, yourself, özünü belə pis aparacağını gözləmirdilər. Nə olacaq? Yourself. Amma burada sizin də ola bilərdi, sizin olsaydı your service olardı, amma qapalı sualdı, görürsən elə bir variant yoxdur yəni. Açıq olsa ikisi də olardı. Yaxşı. Gəldi 146-ya. 146-da. Ana istəyir deyir ki, mother wants, ana istəyir. Nə istəyir? Bax, yenə mürəkkəb tamamlıqdır. Nə istəyir? Jacob'un özünün yatağını düzəltməsini istəyir. Yenə bax, burada verb 1, sonra object, sonra təzədən verb 2 var. Və buradakı, yəni qayda şəvəzi ortada şəxsi görə aparılacaq. Ana Jacob'un özünün, himself, özünün yatağını neynəməsini, düzəltməsini istəyir. Jacob kim? He-dir də, he olsun, nə olacaq? Himself olacaq. Gəldi 147-ci soruqa. 147-də deyir ki, boys, oğlanlar, why don't you want my friend to do it? Aha. Yenə baxın, nədir? Mürəkkəb tamamlıqdır. Baxın, burada want verb birimdir. My friend, mənim dostum, object tamamlığımdır. Tutu isə verb üçün. Yenə mən uzlaşma nə ilə aparacam? Ortadakı şəxslə aparacam. Heç olanlar, niyə istəmirsiniz? Mənim dostum özü bunu etsin. Dostum oğla, kişidirsə himself olar, qadınsa nə olacaq? Herself olacaq. Burada da baxıram ki, herself variantını vermişik. Oğlanlar, niyə istəmirsiniz? Mənim dostum, my friend, özü, herself, bunu yetsin. Olsa herself ya da himself. Xeyr, baxmıyor. Mürəkkəb tamamlıqda şeyə baxmıyor, xitaba baxmıyorsan. Mürəkkəb tamamlıqda, mürəkkəb tamamlıqda. Ortadakı şəxs əsas şəxs sayılır artıq. Yəni, mürəkkəb tamamlıqda. Bundan əvvəlki testlərdə yəni, mürəkkəb tamamlıq yox idi, yəni. Adi cümlələrdir. Amma mürəkkəb tamamlıqda ortadakı hər zaman əsas tərəf nədir? Sayılır. Sonra gəldi 148-ci sual. Artıq 12 dənə sual qaldı. Bax, burada hətta onu siləyək. Bayaqlar belə bir qayda dedi. Yadınızdasa. İsimdən sonra of varsa hansı hal işlənirdi? Müstəqil forma işlənir. Məsələn, a friend of mine yadınıza düşürürsünüz, doğru mu? A friend of mine.
friend of mine neydi? Benimki. Benim dostum. Tutar ki deyirəm ki, bizim dostumuz ne deyilsə, a friend of ours bizimki olacaq. Veya deyirəm ki, onların, tutar ki, onların dostu demeyim, onların tutar ki, deyirəm evi. A house of theirs, onlarınki, yəni onların evi. Veya da tutar ki, deyirəm ki, onun maşını, a car of hers, onunki, ya da his, onunki. Və yenə də gəlir eyni şeyə çıxırıq ki, yəni isimdən sonra of varsa nə işlənəcək? Müstəqil forma işlənəcək. Amma nə işlənməz? Obyekt adı işlənməz. Əsas onu yadda saxlayın. Yəni burada zen variantı səhvdir, him variantı səhvdir, her variantı səhvdir. Yəni bu boşluğa ofdan sonra nə yazaram? Müstəqil forma yazaram. Ya mine deyəcəm burada, mənimki, ya da nə deyəcəm? His, onunki. His zaten bilirsiniz ki, nədir? Həm aslı halda onun deməkdir, həm də müstəqil forma deməkdir. Formadır, onunki deməkdir. Ya dedi, ya da ya variantıdır. Və burada da are going to stay with I deyərsən, with I, yoxsa with me deyərsən, with me deyərdik də burada stay with me olardı, with I olmazdı. Bunun olardı stay with me. O zaman bir dənə variant qalır ki, əlimizdə hansı variant? D variantı qalır ki, deyək ki, a few relatives of his, onun qohumlarının bir neçəsi hazırlaşırlar qalmağa, with them, onlarla qalmağa hazırlaşırlar. Nə zaman? Bu gecə şəhərdə qalmağa hazırlaşırlar. Doğru cavab deyəm. Sonra gəldik 149-cu suala baxaq. Burada emotions, yəni hisslər və ya duyğular isimdir. İsim gəlibsə, İcazədən sonra isim gəlməz. Vananazədən sonra isim gəlməz. Sonra keçən dərs dedik ki, icazə ilə vananazəni cəmləmək olmaz. Yəni burada S apostrof variantları səhvdir. Amma doğru cavab nə variant qalacaq? S variant qalacaq ki, they, how can they feel each other's emotions? Deyək ki, onlar necə hiss edirlər bir-birlərinin hisslərini və ya duyğularını, bir-birlərinin apostrof S in şəkilsində bərabərdir orada. Gəldi 150-ci suala. 150-ci sualda burada on resources yazmışam. Şəxsi nələri, mənbələri və burada isim gəlib. Səninki mənbələr deyə bilmərəm. Səninki mənbələr deyə bilmərəm. Bu variant yanlışdır. Sonra səninki mənbələr deyə bilmərəm. Bu variant da yanlışdır. Sonra sən mənbələr olmaz. Sənin mənbələrin olardı, your olardı. Hayırsa qaldı B ilə D variantı. Bura yazıram ki, bizim ehtiyacımız var istifadə etməyə. Your own resources. Sizin şəxsi mənbələrinizdən istifadə etməyə ehtiyacımız var. To stop, dayandırmaq üçün. Nəyi dayandırmaq üçün? This crime, bu cinayəti dayandırmaq üçün. Oysa eyni gəlir hamısı. This crime, bu cinayəti dayandırmaq üçün. Sonra burada da bizim run out qutarı bir həftə öncə bizim olmaz, bizimki deyərəm. Avadan sonra burada isim gələrdi. Nə variantı götürəcəm? Ours, bizimkilər nə olub? Bir həftə öncə qutarı. Yəni bizim ehtiyacımız var sizin şəxsi mənbələrinizdən istifadə etməyimizə. Nədən ötürü? To stop this crime, bu cinayəti dayandırmaq üçün. Because ours, çünki bizimkilər bir həftə öncə nədir? Qurtardı. Doğru cavab de. Gəldi 151-ə. 151-də deyir ki, qardaşlar should have, gərək kömək etsinlər kimə, bir-birlərinə when they are in danger, onlar təhlükədə olarkən bir-birlərinə. Heç nə, burada apostrofesdən sonra nə olardı? İsim. Yoxdur ki isim burada. Boşda isim yoxdur ki, yoxdur. When gəlib də, when isim deyir ki. Demək, apostrofesdən sonra nə olardı? İsim gələrdi. Bu variant getdi. Sonra icazə, vananazə, bunları cəmləməzsən. İcazə, vananazə. Yəni iki dənə qaydış, sonra iki dənə qarşılıq əvəzliyimiz var idi. Hansılardır? İcazə. Bir də nə idi? Sonra. Vananazə. Vananazə. Və baxıram ki, bunu cəmləmək olmaz. Görsən burada vananazəsi yazılıb, cəmləyib, olmaz. Sonra burada iç Azə yerinə iç ənazə yazılıb, bu da olmaz, yəni səhvdir. Sonra S ilə Y variantı qaldı.
C variantımızda ona göre sərfdir ki, keçən dərs belə bir qayda dedi, deyim qızıl qaydadır. Nədir? Evreydi, noydu, bir də azaydı. Bunlar tək başına işlənməzdilər. Yəni bunlar əvəzlik kimi işlənə bilmirdilər. Hər zaman özlərinə sonra nə tələb edirdilər? İsim tələb edirdilər. Bunlar nəyi yox idi? Oflu birləşmələri nə idi? Yox idi. Yəni bunlardan sonra evridi, nodu, azədən sonra hər zaman nə işlənməlidir? İsim işlənməlidir. Bunların nə yoxdur? Oflu birləşməsi yoxdur. Yəni evrini bura tək başına yaza bilmərəm. Bu variant da yanlışdır. Nə variant qalır bir dənə? Ya variantı icazə qalacaq. Qardaşlar gərək kömək etsinlər, icazə bir-birlərinə kömək etsinlər. Nə zaman onlar təhlükədə olarkən? Doğru cavab. Gəldik 152-ci sualıqa. 152-ci sualda Mrs. Olivia yazmışıq. Xanım Olivia. She-dir də. She olduğu üçün burada himself-in nə işi var? His-in nə işi var? Bu variantı silirəm. Sonra, indi qalbı nəyə baxacağım? Bir dənə belə bir şey deyəcəm. Ona yoxun götürəcəyik. Yazı-yazı ki, sən dərs bunu dediyi. Nədir, bax. Tutaq ki, herself nəyə bərabərdir? Herself-in əvəzində nə yaza bilərəm? By herself yaza bilərəm də onun özü. Doğru mu? Və yaxud da bunun əvəzində nə yazardım? On her own yazardım özü şəxsən. Ya da bunun əvəzində nə yaza bilərdim? Alone yaza bilərdim. Yəni, bu dörd dənə ifadənin dördün də tərcüməsi nə gedir? Özü şəxsən gedir. Yəni belə çıxır ki, baxın, biz bunları sildim, alone da sildim. Herself bərabər nəyə bərabər? On her own-a bərabər. Onun şəxsi üzərində. Başı himself desək, nəyə bərabər olacaq himself? On, his, ona bərabər olacaq. Heç bir şey. Onda bir dənə bura baxalım. Burada görürəm, on yazılıbsa, on yazılıbsa. On herself deməyəcəm. Nə deyəcəm? On her own deyəcəm. On hers də demərəm. Nə deyərəm? On her own deyərəm. Özü şəxsin. Və cümləmiz necə olacaq? Bak, bu şəkildə olacaq. She... Okay. She served, yəni gətirdi us bizə on her own, özü şəxsən. Yəni, özü şəxsən bizə verdiyi yeməkləridir. Nə eləmişdi? Daha sonra bizə verdiyi yeməkləri özü şəxsən nə eləmişdi? Pişirmişdi. Cümləni də davamını yazmıram, sadəcə tərcümə belə gedir ki, xanım Olivia deyib pişirmişdi bütün yeməkləri. Hansı yeməkləri? She served us, bizə yəni gətirdiyi yeməkləri. Kim pişirmişdi? Özü pişirmişdi şəxsən. On her own olacaq. Doğru cavabımız nədir? D variantı. Sonra gəldik. 153-ə baxaq. 153-də isə burada deyir ki, Grant and Daniel. Kim onlar? Küçədə görüşdülər ya da qarşılaşanda, görüşəndə və ya qarşılaşanda onlar xoşbəxt idilər. Nəyə xoşbəxt idilər? Bir-birlərini görməyə xoşbəxt idilər. Birinci Grant və Daniel, kim onlar? Onlar deyirəmsə, onların qayıdış əvəzi yourself olmaz. Yəni, zeydirsə, ourselves olmaz, getdi. Sonra one as yox, one normal idi, an as olmalıdır. One as belə bir şey yoxdur, one an as olardı. Bu da getdi. Qaldı zemsiyyələr ki, deyicə hazır. İndi burada məntiq yürütmək lazımdır. Şey deyir ki, Grant və Daniel də küçədə qarşılaşarkən onlar özlərini görməyə xoşbəxtdirlər, yoxsa bir-birlərini görməyə xoşbəxtdirlər. Təbii ki, nə deyirsiniz? Bir-birlərini deyirsiniz. Niyə özlərini deyək ki? Yəni, Grant və Daniel küçədə qarşılaşarkən onlar özlərini görməyə yox, bir-birlərini görməyə nə idi? Şad idilər, şad idilər. Normaldır, icazdır. Özləri deyəndə, tutaq ki, onda biləcək ki, Grant özünü, Daniel da özünü görməyə nə olur? Şad olur. Özü özünü görməyə şad olur. Yəni, gedim mənası olduğu üçün. Zeym, servis yox, icazdan götürürəm. Bir-birlərini görməyə nə oldular? Şad oldular. 154-də baxaq. 154-də də burada baxırım, ismimiz nədir? Mistakes, səhvlərdir. İsim gəlib deyə, icazədən sonra isim gəlmək üçün nə lazım idi? Apostrof S, bir-birinin və ya da van anasından sonra isim gəlmək üçün apostrof S lazım idi, bir-birlərinin. Sonra van azda belə bir şey yoxdur, van ən az olmalı idi, bu da yanlışdır. Sonra icazəni cəmləməzsən, bu yanlışdır. Doğru variant qalır, A variantı. It's others, bir-birlərinin. Deyək ki, kişi və
qadın, man and wife deyir, kişi və qadın must always cover, həmişə örtməlidirlər. Each other's mistakes, bir-birlərinin səhvlərini eləməlidirlər, həmişə örtməlidirlər. Burada bax. Gəldi 155-ci sual. Ha? 155. I'd like to know. Deyim, mən bilmək istərdim ki, halon, nə qədər müddət? Mark və sən tanıyırsınız bir-birinizi. Heç bir şey. Burada apostrof S-lərdən sonra nə yalardı isim? Bunları sildim, getdim. Option 2-ci tərəfdə nə olacaq elə? İcazə, icazə. Yəni, üçü də nədir? İcazədir. Tanıyırsınız bir-birinizi. İcazə. Kim? Mark və sən. Mark və sən. Burada nə olacaq? Mark and you olardı. Mark və sən. Mark and you. Have known. Tanıyırsınız. İcazədir bir-birinizi. Və burada da məsələn, sizin desəm, sənin desəm, sənindən sonra isim gələrdim. Sənin desəm isim gəlir, yoxdur isim orada. Səninki demərəm, Mark və səninki tanıyırlar bir-birinə. Səninki kimdir ki? Daha doğru variant nə olacaq? You, sən. Mark və sən bir-birinizi deyin, nə qədər müddətdir tanıyırsınız. Gəldi 56-cı suala baxaq. 56-cı sualda burada we yazmışıq, biz. Hə, biz yazmışıqsa, biz yazmışıq, qayıdış əvəzində olmalıdır, ourselves. Yəni, we desə, ourselves olmalıdır. Və heç nə, diyarək də yanlışdır. Və burada da it anazə deyən bir əvəziyimiz yoxdur. It anazə olmaz. It azə olar. O zaman doğru variant nə qalacaq burada? One anazə. Peki, biz qururlu gənc, türk gəncliyik və biz çalışmalıyıq, sübut edək ourselves özümüzü kimə, bir-birimizə və dünyaya eyniyə sübut edək. Gəldi 57-ci sual baxa. 57-də baxıram burada closest mənim nəyimdir? İsmimdir. Closest mənim ismimdir. One another-dən sonra isim gəlməz. İsim gəlməz üçün nə lazım idi burada? One another. Bir-birləri deyirəm. Bir-birlərinin apostrof S lazım. Bu yanlışdır. Yəni isim gəlməz üçün yerə apostrof S lazım. Sonra others başqaları deməkdir. Başqalar paltarlar olmaz. Yəni others-dən sonra da isim gəlməz. Keçən dərs demişdi. Others-dən sonra Z others-dən sonra isim gəlməz. Bu da getdi. Digər variantlarda isə baxın yanlışlıqlar var. It an other yox, it az olardı. Bir də one an other-ni nə ilə olmaz? Cəmləmək olmaz. Doğru cavab nə qalacaq? D variantı. Deyək Amelia və onun bacısı həmişə paylaşırlar. It's others' clothes. Bir-birlərinin paltarlarını həmişə nə edirlər? Paylaşırlar. Doğru cavab deyim. Sonra 58. 58-də Kelvin və onun qardaşı speak. Danışırlar high glow. Yüksəkdən danışırlar. Yəni, ürək dostuza danışırlar. It's other. Bir-birləri haqqında... sonra bir dənə burada sual verəm. Kelvin və onun qardaşı kim? Onlar. Onlar dediyimə görə, Zey dediyimə görə. Yəni himself yox, nə götürərəm? Themselves götürərəm. Özləri haqqında danışırlar. Bir də you, sənin haqqında danışırlar deyə bilərəmmi? Deyərəm. Sənin haqqında danışırlar. Amma burada içə azəni cəmləyə bilərikmi? Cəmlənməz. Yəni bu variant yanlışdır. Ümumiyyətlə səhvdir. Doğru cavab 1 3 4-dür və bir daha tərcümə edirsiniz. Bak, Kelvin və onun qardaşı Romada bir-birləri haqqında danışırlar. Zemservis özləri haqqında danışırlar. You oturublar Romada sənin haqqında danışırlar. You da var. 1, 3, 4. Gəldi 59-a baxaq. 59-da isə deyir ki, sonuncu iki sual deyir ki, bizim we don't have to lose. Biz itirməməliyiz. Ability, qabiliyyətimizi. Nə qabiliyyətimizi? Başa düşmək qabiliyyətimizi. Nəyi başa düşmək? Bir-birlərimizin ehtiyaclarını, bir-birimizin ehtiyaclarını başa düşmək qabiliyyətimizi itirməməliyik. Buradakı needs var, ha? Orada isim kimi vermişik. Needs-i orada nə kimi vermişik? İsim kimi. Fail yox, ha? İsim kimi. Və burada da baxırım, isim gəlibsə, İcazədən sonra isim gəlmək üçün apostrofes olardı. Van azədə apostrofes olardı. Van azə belə bir şey yoxdur. Van ən az olmalı. Bu yanlışdır. Sonra icazəni cəmləmək olmaz. Doğru cavab nə qalacaq?
ya variant kalacak. One another's needs. Birbirlerimizin ihtiyacını, birbirimizin ihtiyacını veya da one another's needs, birbirimizin ihtiyacını. Gəldik 160-cı sual, sonuncu suala baxaq. Burada da isimimiz nədir? Language, dillər isimimizdir. Yenə baxıram burada iç azədən sonra isim gəlməz. İsim gəlməz üçün nə lazım idi? Apostrofes lazım idi. Bu yanlışdır. Sonra ən azədən sonra necə isim gələrdi? Tək isim. Amma burada language necə isimdir? Dillər cəm isimdir. Sonra azərsdən sonra ümumiyyətlə isim gəlməz. Bu yanlışdır. Sonra iç ənazə belə bir şey yoxdur. İç azə olmalı. Bu yanlışdır. Doğru cavab nə qalır? Ya variantı one another's. Və necə tərcüməsi necə oldu? Yeni işçilər have difficulty, çətinliyi yaşayırlar. In understanding, başa düşməkdə. Nəyi başa düşməkdə? One another's languages properly. Bir-birlərinin dillərini doğru düzgün başa düşməkdə çətinliyi yaşayırlar. Bir-birlərinin dilləri. Doğru cavab yoxdur.